Bu arada diskusiyanın formatı, yəni bugünkü formatı, sənin də, mənim də ortaq anlaşdığımız kimi müdafiə statusunu sənin üstündə saxlayacaq. 100%. Hə, gözəl. Hə, düzdür, düzdür. Öncə başlamamışdan qabaq təyin eləyək, mövqeyi açıq qoyaq. Və mövqe açıqlamasını mən başlamaq istəyirəm, izin verirsənsə. Əlbəttə. Belə başlayıram ki, daha doğrusu bu diskusiyaya başlamaq istəyirəm, bir açıqlamadır. İnsanlar, izləyicilər bilsin deyə bir açıqlamadır. Həm sənin, həm mənim izləyicilərim bilsin deyə. Ateizm bir əxlaq nəzəriyyəsi deyil. Bir nömrəli. Birinci məsələ budur. Ateizm bir əxlaq nəzəriyyəsi deyil. Deyil, okey. Ateizm əxlaq nəzəriyyəsi olmadığına görə istənilən ateist fərqli əxlaq konseptlərini özünə sabit götürə bilər. Məsəl üçün, Monqolistandakı bir ateist fərqli bir əxlaq kültürünü, kulturasını özünə götürə bilər və ümumi belə dərindən götürsək, birisi nihilist ola bilər, birisi subyektiv əxlaq qəbul edə bilər. Hətta birisi obyektiv əxlaq kateqoriyasından da özünə bir əxlaq çıxarış edə bilər. Yəni, ateizmin mövzusu əxlaq deyil. Və ateist əxlaqsızdır demək də başdan sonra yanlış bir şeydir. Çünki robot deyil ateist. Ateizmin mövzusu əxlaq deyil, amma biz bunun debatını apardığımıza görə, diskusiyasını apardığımıza görə şəxsi olaraq qəbul edədiyim, meyar olaraq götürdüyüm əxlaq kateqoriyası subyektivdir. Və bu subyektiv əxlaq anlayışımı indekslədiyim şey, yəni sabitlədiyim, əsaslandırdığım şey toplum, cəmiyyət, insanlarımız, Azərbaycan xalqı və mənim də ailəmin də cəmiyyətdən götürdüyü dəyərlərdir. Bunu da daha dərindən, yəni meyar olaraq, kriteriya olaraq daha dəqiq sabitləsəm, əsaslandırsam, ümumi kökəndən baxanda qarşılıqlı faydaya, empatiyaya və toplumun düzəni üçün lazım olan kriteriyalara sabitləyirəm. Bəli, kriteriya. Mən açıqlamam bu qədərdir. Yəni sizə yetərincə aydın oldu ki, mən ateist olaraq əxlaq mövzusunu ateist olaraq dəyərləndirmirəm. İnsan olaraq dəyərləndirirəm. Ateizmin mövzusu əxlaq deyil. İnsan olaraq da, şəxs olaraq da mənim əxlaq anlayışım, qəbul etdiyim əxlaq meyarları ölkəmin, cəmiyyətimin, toplumun, ailəmin əxlaq meyarları ilə üst-üstə düşür. Qarşısında da sizdən gözləyirəm ki, eyni açıqlamanı və bənzəri bir mövqe açıqlaması verəsiniz ki, biz nədən söhbət edirik, kim nəyi savunacaq, hansı mövqedən çıxış edəcək, biləcək. Başa düşdüm mən səni içərik tam olaraq. Yəni təbii ki, ateizmin özünün müstəqil əxlaq konsepsiyası yoxdur və bu başa düşüləndir. Çünki ateizm sadəcə Tanrını bir inkar konsepsiyasıdır və burada yeni bir əxlaq kodeksi qoymağı, bir əxlaq kodeksləri müəyyənləşdirməyə absurd olardı. Amma məsələn bəzi ateist qollar var ki, bunu əlavə olaraq deyirəm. Məsələn onların öz ateist əxlaq konsepsiyaları var. Məsələn kommunizmin. Kommunizmin özünə xas ateist olsalar belə əxlaq konsepsiyaları var. Bu tamamilə ayrı mövzudur. Və indi mən necə qəbul edirəm, bunu çox qısaca deyim. Mən əxlaqı ümumiyyətlə obyektiv qəbul edirəm. Əxlaq mütləq formada, istənilən zamanda, istənilən məkanda, istənilən insan üçün standartdır əxlaq normaları və bu dəyişmir. Və nisbi olduğu fikrinə tamamilə qarşıyam, və mən əvvəlcə bir şey müəyyənləşdirmək istəyirdim, Sevik. Mənim bu sualıma cavab verə bilərsənmi, versəm qısaca? Çünki müəyyənləşdirmək üçün deyirəm bunu. Və deyirsən ki, mənim üçün əxlaq normaları xalqımın, ölkəmin, ailəmin əxlaq standartlarıdır, düzdürmü? Onda mən səndən bir şey soruşmaq istəyirəm dəqiqləşdirmək üçün. Sənə görə əxlaqla mentalitetin fərqi nədir? Yəni ürfün fərqi nədir? Bir dənə bunu izah eləyərdim bizə ki, çünki bir sənə bunlar ayrı qavramdır. Əxlaq və mentalitet tamamilə ayrı şeylərdir. Və bunların fərqi nədir sənə görə? Əgər sənin əxlaq kodeksin ölkəvin əxlaq kodeksindən götürülürsə. O zaman başdan dəqiqləşdirmək üçün əxlaq nədirdən başlamalıyıq? Bu sualı daha dəqiq vermək üçün. Mənim əxlaq dediyim şey, bayaq dediyim kimi ailəmin, toplumumun dəyərləri də daxil olmaqla əxlaq konsepti içinə təyin olunacaq, salına biləcək hər cür davranış şəkilləri mənim üçün əxlaq anlayışındadır, əxlaq çərçivəsindədir, belə deyək. Onda mentaliteti də bura salırsan da? Mentaliteti də bura salıram deyəndə ki, bunun içində İslamdan da gələn bir əxlaq anlayışı var. Orası öz yerində. Mental görüşü sən onda əxlaq kodeksinə aid edirsən də, düzdürmü? Onda başdan başlayaq görə əxlaqın tərifi nədir?
Yox, mən özümdə müəyyənləşdirmək üçün bilirəm ki, mən səninlə danışanda yəni hansı şeydə danışacağam da. Yəni sənin sonunda mental normalar əxlaqdır. Mental normaların hamısı əxlaq deyil, yox. Tamam, onu da müəyyənləşdirərik. Onu da çox xahiş edirəm. Birinci başlayaq elə birinci 5 dəqiqəni sənin üçün əxlaq nədir? Əxlaq necə olmalıdır və ölçüləri nələrdir? Necə müəyyən olunur? Necə həqiqəti bəlli olur əxlaqın? Bunu danış ilk 5 dəqiqəni, sonra mən artıq ona əks fikrimi bildirim. Əlbəttə. Başlayaq. Əlbəttə. Gözəl. Məsələ burasındadır ki, əxlaq deyəndə mənim anladığım, ümumiyyətlə qəbul, əxlaqın tərifindən başladığım üçün davranışların, qəbul olunan, rədd olunan, pisin, yaxşının təyin olunduğu meyarların toplusudur. Ümumi əxlaqdan gedirsə söhbət, yəni qavram olaraq gedirsə. Bir şeyin pis, bir şeyin yaxşı olduğunu toplumlardan süzülən, toplumların ta kökündən bu günə qədər süzülən kriteriyalar təmin edir. Yəni, məsəl verirəm, qonşudan oğurluq eləmək pisdir, əxlaqsızlıqdır. O səbəbdən əxlaqsızlıqdır ki, bu toplumsal rifahı zədələyən bir şeydir, toplumun ayaqda qalmasını zədələyən bir şeydir, toplumların bir-biri ilə aparacağı savaşları əngəlləmək üçün, cəmiyyəti ayaqda tutmaq üçün lazım olan bir kriteriyadır. Və bu, heç bir təməldə və bəlli dini çevrələrin iddia elədiyi kimi fitrətə və ya genetik köçürməyə, genetik tərkibə, kökə bağlı olan bir anlayış deyil. Qazanılmış bir özəllikdir. Və heç bir, ikinci bir nümunə də çəkəcəm ki, heç bir izolyasiya şəraitində qalmış uşağı bəlli bir yaşa qədər böyüdüb, bugün hər kəsin qəbul etdiyi obyektiv əxlaq meyarlarına tabi göstərə bilməzsiniz. Çünki zaten tabi olmayacaq. İkincisi, obyektiv əxlaqı ona görə kəskin şəkildə rəddiyə verirəm ki, ən az sənin subyektiv əxlaqa verdiyin reaksiya qədər, hətta ondan da kəskin bir surətdə reaksiya verirəm ki, obyektiv əxlaq deyilən şey dəyişməz, sabit olan, şəxslərin fikirlərinə görə dəyişilməyən, təməldə bir şeyə indekslənmiş olan, yəni bir şeyə əsaslanmış olmalıdır, hansısa bir qaynaqdan gəlmiş olmalıdır. Əgər elə bir əxlaq anlayışı varsa, birdən çox tanrı anlayışı olmalıdır, əgər bir tanrıya indeksləmədən söhbət edirsə bura. Çünki fərqli millətlər və fərqli əxlaq anlayışları var. Afrika qəbiləsinin əxlaqı ilə, ya da Monqolistandakı qəbilənin əxlaqı ilə, toplumun əxlaqı ilə, ya da Hindistanın əxlaqı ilə Azərbaycanın əxlaq etdiyi dəyərlər eyni dəyərlər deyil. Üstəlik, əxlaqın tarixin ən başından, hətta alt paleolitdən bu günə qədər antropoloji, keçən dəfəki mövzuda istifadə elədiyimiz, qarşılıqlı istifadə elədiyimiz antropoloji mövzusunda yüzlərlə, minlərlə əxlaqın bəlli bir kliklərin, bəlli bir topluluğun içində, kiçik ya da böyük topluluğun içində tamamən çökdüyü faktlar var. Bu faktların içində kanibalizm də var, bu faktların içində kütləvi qətillər də var, bu faktların içində daha betər təcavüzlər də var. Hətta eyni insana bənzər davranışların 70-ci illərdə şimpanzi savaşı var idi Qambidə. Birəbir kopyası da var, eyni situasiyalarda istifadə olunan savaşları var. Bəlli savaş dönəmlərində bəlli motivasiyalarla, bəlli propaganda və manipulyasiyalarla, qisas hissi və ya alternativ bir yöntəmlə əxlaqın tamamən çökdüyü nöqtələr var, tarixi faktlar var. Bu ona dəlalət edir ki, əxlaq insanın özü ilə bağlı bir məsələdir, böyüdüyü toplumla və məruz qaldığı təlim, tədris və tərbiyəyə bağlı bir şeydir. O halda əxlaq obyektiv ola bilərdi ki, bütün toplumlar üçün sabit qalsın. Əgər əxlaqın obyektiv olmasını dəstəkləyən hər hansısa bir fərd, hər hansısa bir şəxsiyyət, hər hansısa bir insan bunu hər hansısa bir dinin mərkəzinə gətirib bağlayırsa, o zaman dinlər fərqlidir. Başqa adam da başqa dinə bağlaya bilər. Bu da onun obyektiv olmasını itirir. İkincisi, əgər bir din mərkəzli deyil, tanrı mərkəzli və bunu fitrət anlayışı ilə, yəni kökdən gələn bir, ta DNA'dan gələn bir genetik qoyulmuş, proqramlaşdırılmış bir anlayışda savunursa, yenə də burada xəta var. O zaman bütün DNA anlayışı, yəni mitokondrial yapı, bütün insanlıqda eynidir. Kökdə bir dənə DNA var, kökdə tək hücrəli var. Əgər təkamülü də qəbul edirsə ki, anladığım qədərlə sən qəbul edirsən. Əgər təkamüldə bəlli bir mərhələli inkişafı da qəbul edən bir adam o zaman açıqlamalıdır ki, niyə başqa insanların DNT-sində bu anlayış yoxdur, ya da kodlarında, genetikasında bu sabit ayarlar yoxdur, başqalarında var. Burada ifadə eləsəniz ki, insan öldürmək bütün topluluqlarda qadağan bir şeydir, dolayısıyla obyektiv kateqoriyadadır. Xeyr, burada da xəta var. İnsan öldürmək hər toplumda qadağan falan deyil, bəlli qəbilələrdə ümumiyyətlə insan qurbanı və ya qurban ritualları kimi bizim bugünkü toplumlarda, sekulyar toplumlarda, bugün Avropa və ya Birləşmiş Millətlərin insan haqları olaraq təsdiq elədiyi və
100-dən çox ölkənin üzv olduğu qanunvericiliklərdə, beynəlxalq qanunvericiliklərdə insan öldürmək qadağandır və qeyri-əxlaqi və qeyri-etik qəbul olunan bir anlayışdır. Hə, bunu çoxlu bir kütlənin və ya çoxlu yüzlərlə ölkənin qəbul etmiş olması hər yerdə keçərli olduğu anlamına gəlmir. Əgər dediyim kimi iki faktor var burada. Obyektiv dediyiniz şey din mərkəzli eləyirsinizsə, hansı dinin mərkəzi eləyirsiniz? Obyektiv dediyiniz şeyin əsaslandırmasında bir tanrıdan istifadə edəcəksinizsə, bir tanrı indeksləyəcəksinizsə, hansı tanrıdan eləyəcəksiniz bunu? Çünki çeşit-çeşit tanrı anlayışları var. Mən bilməliyəm ki, siz İslamın və ya səmavi dinlərin təyin elədiyi tanrı konseptinə, yəni monoteist tanrı konseptindən edirsiniz, paganist tanrı konseptindən kompensasiya elə bilərik, bir yekunlaşdırır. Yəni bunu tam olaraq təyin eləmək lazımdır. İşin ucu genetikaya qədər gedirsə, bunun genetik tərəflərini də açmaq lazımdır. Təşəkkürlər yoldaşlar, dəstəyiniz üçün. Bitdi fikrin? Bitmədi, amma növbəti round var da. Zaten burada bir 8 dənə, 9 dənə bənd açdım və mən bunların hamısını bir-bir cavablandırmalıyam təbii ki. Əlbəttə. İstəyirsənsə, çox danışdın, sən bir 30 saniyə dincəl başlayayım mən. Hə, əlbəttə, biraz şey deyək, başlayalım. Dostlar, Hədiyyə Ekonomiya təşəkkür edirəm, minnətdarım var olun. Zaten 5 dəqiqə dincələsən də. Hə, dincələcəm var mı? Hə, başlaya bilərik. Başlayaq. Dəstək olan hər kəsə təşəkkür edirəm yoldaşlar. Başlayaq. Okey, deməli, birinci qeyd elədin ki, Çevik, əxlaq mənə görə nisbidir və bu topluma görə müəyyənləşən bir faktordur və bunun obyektiv meyarları yoxdur. Öncəliklə mən bununla qətiyyən razı deyiləm və bu fikri yanlış görürəm. Niyə görə yanlış görürəm? Bunu da izah edeyim. Əvvəla, istər əxlaq sözünün, istər etika sözünün əvvəlcə etimologiyasına baxmaq lazımdır ki, əxlaq deyəndə nə qəsd olunur? Etika, latın dilində etika və bizdə ərəb dilində olan əxlaq sözü. Sən pis və yaxşını ayıran meyar kimi deyirsən bunu. Bəli, bəzi fəlsəfə məktəbləri bu izahı veriblər əxlaqdan bağlı. Pis və yaxşını ayıran meyarlar. Amma bu hansı meyarlardır? Bu çox önəmli bir şeydir. İstər biz latın dilində etikaya baxanda, istər ərəb dilində əxlaqa baxanda, sözün kökü birbaşa yaradılışa bağlanır. Xuluq kökünə bağlanır, latın dilində də etika sözü yaradılış kökünə bağlanır və hər ikisinin mənası yaradılışdan bizdə olan xüsusiyyətlər toplusudur. Yəni, doğulduğumuz andan bizdə mövcud olan xüsusiyyətlər toplusudur bunun tam olaraq mənası. İndi etimologiyadan əlavə gələcəm niyə görə əxlaq obyektivdir, subyektiv deyil. Bu məsələni əsaslandıracağım. Əvvəl etimologiyasına vurğu elədim. Deməli, sən deyirsən ki, əxlaq kodeksləri fərqlidir. Fərqli toplumlarda. Bu da düşünürəm ki, yanlış cümlədir. Niyə görə? Çünki sən əxlaqla mental davranışları bir-birinə qarışdırırsan. Heç bir əxlaq fəlsəfəsində, yəni ciddi bir əxlaq fəlsəfəsi ilə məşğul olan filosofda bu cür bir qarışdırmanı görə bilmərik. Çünki əxlaq fəlsəfəsində əxlaqın xüsusi meyarları var. Mentalitetlə əxlaqı bir-birindən fərqləndirən təməl şey budur ki, əxlaq qlobaldır. Bütün dünyada bu normalar keçərlidir. Mental qanunlar isə yalnız və yalnız lokaldır və müəyyən coğrafiya üçün, müəyyən ərazi üçün keçərlidir. İndi deyəcəm, obyektiv olan nədir? Baxın, əxlaq dediyimiz şey yaradılışdan bizdə olan və obyektiv xüsusiyyətlər toplusu olduğuna görə bu normalar bütün dünyada keçərlidir. Misal verirəm. Dünyanın hansı toplumuna gedirsiniz, gedin, fərqi yoxdur. İstənilən zamanda, istənilən topluma gedirsiniz, gedin. Günahsız yerə insan öldürmək pisdir. Bax, günahsız yerə insan öldürmək pisdir. Bu norma tarixin heç bir zamanında və heç bir məkanında dəyişməyib. Və yaxud mükafat olmadan insan öldürmək pisdir.
Bax, bu da dünyanın hər bir yerində keçərlidir. Niyə görə günah, yanlış və mükafat anlayışını qoyuram? Çünki bu anlayışlar kökdə əxlaq konsepsiyasına zidd deyil. Misal üçün, tutalım ki, müharibəyə gedirik. Müharibədə qarşımızda bir düşmən var və əli silahlı bizi və ailəmizi öldürməyə gəlir. Mənim o insanı öldürməyim təbiət etibarı ilə, fitrət etibarı ilə əxlaqsızlıq sayılmır. Niyə görə? Çünki o bir günah işləyir, mənim üzərimə hücum eləyir, mənim ailəmi öldürəcək və məni öldürəcək. Nəticədə mən onu öldürməliyəm və tarixin heç bir yerində buna pis deyilmir. Və yaxud çox böyük bir qlobal bir günah işlətmiş bir insanın öldürülməsi əxlaq kodekslərinə zidd deyil. Niyə görə? Çünki bu insan günahkardır və bu günahın qarşılığında qətl edilir. Amma bunu çıxsaq kənara, mükafat və cəzanı çıxsaq kənara, məsələn, burada əxlaq məsələsində mükafat da var. Məsələn, əgər sonunda bir mükafat varsa, ölümə getmək yaxşı qarşılanır. Məsələn, bu gün də bir çox toplumlarda var. Misal üçün, şəhadət anlayışı, şəhid olmaq anlayışı. Bir insan şəhadətin sonunda mükafat... Burada böləcəm, şəhid anlayışını burada provokativ olaraq dəyərləndirəm. Xahiş edirəm bu mövzuyu debat mövzusu eləməyək də. Provokativ deyil, mən əsaslandırıram mövzunu. Baxın, bir insan bu anlayışın sonunda mükafat olduğunu bildiyi üçün onun ölümə getməsi yaxşı qəbul olunur. İndi məsələ budur ki, biz tarixin bir yerində, Cəvik, bunu qeyd elə, çox xahiş edirəm, günahsız yerə və mükafat olmadan insan öldürülməsinin və yaxud insan ölümünün yaxşı qarşılandığı bir dənə toplum, bir dənə nümunə göstər mənə. İndi burada vaxtım bitdiyi üçün birinci mövzunu əsaslandıranda xeyli vaxt getdi. Digər məsələlərə sizə növbəti şeydə toxunaram, sən buna cavab ver bu məsələyə. Bu arada məsələyə girməmişdən qabaq, şəhid və şəhid anlayışının bu mövzuda müzakirə olmasını kəskinliklə rədd edirəm. O qədər ucuz hesab elədiyim bir mövzu deyil o mövzu. Şəhadət anlayışının müzakirəsi burada ciddi problemlər yarada bilər. Mən ümumiyyətlə şəhadət anlayışına toxunmadım axı, sən yanlış başa düşürsən məsələni. Mən deyirəm ki... Elə bir ifadə işlətdiniz, əgər istəyirsinizsə mən bu mövzuya sona qədər gedərəm, amma bu ciddi bir kaos yarada bilər. Mən şəhadət mövzusuna toxunmuram ki zaten. Mən burada mükafat əsasında ölümdən danışıram ki, yaxşı qəbul olunur. Söhbət bundan gedir. Mən burada şəhid mövzusunu ortaya qoymamışam. Şəhidlik düzdürmü, yanlışdırmı, şəhadətin kökü haradan gəlir. Mən qətiyyən bundan danışmıram. Mən misal olaraq verdim bunu ki, yəni mükafat varsa ölüm yaxşı qəbul oluna bilər. Məsələn, insan... Mükafat, ödül və mükafat mövzusuna da girəcəm mən, amma ondan öncə başlayırıqsa mən davam edeyim. Buyurun. Gözəl. Birincisi, Ziya bəy və hörmətli izləyicilər, hər kəsin anladığı kimi birinci olaraq mən mövzuya girəndə sual verdim ki, obyektiv əxlaq deyəndə nəyi nəzərdə tutursunuz? Obyektiv əxlaqı indekslədiyiniz, sabitlədiyiniz şey tam olaraq nədir? Siz bu barədə ümumiyyətlə bir fikir bildirmədiniz. Yəni, obyektiv əxlaqı, əxlaqın etimologiyasına girdiniz, əxlaq yaradılışdan bəri var olan bir şey olaraq tanımladınız ki, bu cür fərqli də tanımlana bilər. Özünüz də dediyiniz kimi, fərqli fəlsəfə anlayışlarda, fəlsəfə məktəblərində fərqli də yorumlana bilər, fərqli də tanımlana bilər. Məsələ burasındakı yaradılışdan dediyiniz şey, yəni yaradılışdan əxlaqın, yəni əxlaq və o meyarların var olduğunu dedikdə nəyi nəzərdə tutursunuz? Tam olaraq mövzu nədir? Yəni ilk hüceyrədən mi əxlaq anlayışı var idi mi? İlk ağacda gəzən bəlli qruplarda, nə bilim, Homo sapienslərin, Homo habilislə mi var idi o? Yəni ta ilk əldən bu günə qədər var olan bir əxlaq anlayışı varsa, bu gün təyin olunmuş insan haqları meyarları 5000 il əvvəl də var olmuş olmalı idi. 10.000 il əvvəl də var olmuş olmalı idi və bəlli bir qəbilələrdə zaten özdə burada xüsusi olaraq qeyd elədiniz ki, qeyd eləməyim lazımdır ki, hansı tarixdə, dövrün hansı tarixində kütləvi qətliamlar və ya günahsız birinin qurban edilməsi daxil, məsəl üçün, mən sizə tarix də verə bilərəm, 8-ci əsrdə Vikinglər istifadə elədiyi mitoloji anlayışda saf bir insanın, hətta istisnasız günahsız bir insanın Valhallaya qurban edilməsi, Valhallada o bəlli bir bölgədə qurban edilməsi məsələsi var idi. Eynisi ilə Latin Amerikasındakı Azteklərdə və Maya qəbilələrində də var idi bəlli anlayışlar. Bugün belə bəlli bu canlı qurban etmə ritualları var. İkincisi, konkret tarixi faktı tələb edirsinizsə,
Mən də rica edirəm sizdən, hətta tələb edirəm ki, məsəl üçün 45-ci ildə İngilis kraliyyət gəmisinə aid 2 gəminin Kanada sahillərində buza saplanması və ondan sonra baş verən kanibalizm hadisələrinin, ki bu ilk örnek değil. Bundan əvvəl yüzlərlə, minlərlə örnek var. Və bu antropoloji olaraq isbat olunmuş bir şeydir. İnsanın pik nöqtədə, yəni ehtiyac duyduğunda, yəni burada həm sizin verdiyiniz argumentasiyanın yenidən detaylandırılmasını istəyirəm, yenidən cavablandırılmasını istəyirəm. Həm də yayınlar sırasında bəlli bir sual konseptində qoyulan, niyə əxlaq obyektiv deyilsə, niyə qonşunu yemirsən məsələn değerlendirmək istəyirəm ki, zaten sıxıntılı döneminde qonşusunu yiyənlər var, tarix olarak qeyd olunur. Qonşusu olmasın, iş yoldaşı olsun. Yəni adamlar çətin vəziyyətə gələndə, qalanda qonşularını yeyirlər zaten. Məsələ burasında ki, obyektiv əxlaq dediyinizi tanımlamağını mən hələ də görmədim birinci yəni çıxışınızda. Tanımlamağını gördüm də, bağladığınız şeyi görmədim, yəni indekslədiyiniz şey nədir? Bir tanrı anlayışıdır, bir dini kitabdır, bir yazılı qaynaqdır, bir yazılmayan qaynaqdır. Fitrət anlayışına bağlıyırsınızsa bu genetik bir anlayışdırmı? Bunları detaylı şəkildə izah edeyim, biz də bilək. Ki mən nədən danışırıq, hansı istiqamətdə danışırıq, onu da bilmiş olum. İkinci bir məsələ, toplumlarda bəli, fərqli əxlaq anlayışları var. Bu mental məsələlər deyil. Əxlaq dediyimiz şey sadəcə mentala bağlı bir anlayış deyil. Standart və universal ölçü ayarlarıdır. Amma bu ölçü və davranış şəkillərini ümumi əxlaq konseptinin içində dəyərləndirəndə ümumiyyətlə Birləşmiş Millətlərin insan haqları sisteminə, qanunvericiliğinə daxil olmayan ölkələrdə fərqli anlayışları var və bu onlar üçün universal bir qaydadır. Hindistanda olsun, Afrika qəbilələrində və ya Afrika topluluqlarında olsun, çox əlaqəsiz və fərqli əxlaq anlayışları var. Onda mənə izah etməyiniz lazımdır ki, hətta cavab verməyiniz lazımdır ki, siz əxlaq deyəndə tam olaraq 1, 2, 3, 4 hansı meyarları bu əxlaqın içine daxil edirsiniz? Mən istənilən bir şey iddia edə bilərəm. Siz deyə bilərsiniz ki, bu əxlaq deyil mentalitetdir. Burada artıq heç bir nəticə əldə edə bilmərik. Üçüncüsü, şəhadət mövzusu provokativ mövzu olaraq qəbul edirəm. Girilərsə əgər bu ciddi ziddiyyət yarada bilər, ciddi problem yarada bilər toplum içində. Sizdən xahiş və tələb edirəm ki, əxlaq deyəndə hansı kriteriyaları, hətta ən önəmli 10 kriteriyasını saymağınızı rica edirəm. Bunu da qeyd eləməyinizi rica edirəm ki, minimum 10 meyarı, 10 kriteriyanı mənə və izləyicilərə də deyəsiniz ki, bu əxlaqdır, istisnasız əxlaq kriteriyasıdır və bu istisnasız obyektiv əxlaqdır. O zaman ikinci bir məsələ, obyektiv əxlaq dediyiniz şey nədir və onu əsaslandırdığınız şey nədir? Bu səbəblə ki, mən birinci çıxışımda dedim ki, mən subyektiv əxlaqı qəbul edən bir vətəndaşam, insanam. Bu kriteriyalara əsaslandırıram, səbəblərim mənə görə bulardır, sizə görə nədir? İlk başta bizim içimizdə var olan bir əxlaq deyirsinizsə, ilk başdaşların içində bir əxlaq falan yox idi. Mağarada falan harda gəldi, yer biçib şəllənirdilər adamlar. Yəni, hələ ki adam olmamışlar, belə deyək də. Ağacla şey arasında, bananla ət arasında qalan insanlardan gedir söhbət. Onların içində bir şey yox idisə, bu içimizə nə vaxt girdi? İçimizə girdiyi vaxtlar səmavi dinlərin vaxtından başlayırsa, o zaman səmavi dinlər də indeksləməyi rica edirəm. Hələlik belə. Zaten vaxtım da bitti. Okey. Bitti şey. Başlayayım mı? Fərqi yoxdur. Bu rantdan sonra bir dəqiqəli istifadə edelim. Başlayaq onda. Deməli Çevik, mən yenə də deyirəm, sən başlanğıc danışığında o qədər çox mövzu açdın ki, bu çox normaldır mənim bir çox mövzuya toxuna bilməməyim. Çünki sən 5 dəqiqədə 9 mövzu açırsan və o hər mövzunun cavablandırılması üçün bir 9 dəqiqə vaxt lazım, 5 dəqiqə vaxt lazımdır onların ən azından. Və təbii ki, mən orada vaxt çatdıra bildiyim qədər minimal şeylərə cavab verirəm. Onda mən bu ikinci hissədə dediklərə cavab verim. Birinci desən, obyektiv əxlaqın normaları nədir? Yəni bunu insanda müəyyənləşdirən şey nədir? Bunu istənilən bir şey deyə bilərsən. Mənim buna verdiyim ad fitrətdir. Mənim verdiyim ad budur. Amma Richard Dawkins misal üçün bunu genetik qəbul edir və memetika elmi ilə mənəvi xüsusiyyətlərin gendən-genə insana yansımasını qəbul edir. Və yaxud Charles Darwin də misal üçün əxlaq normalarının təkamüldə avantaj kimi qəbul edib, nəsildən nəslə keçəcəyini qəbul edir. Və bunun indi adını nə qoyur, nə qoymur Darwin dövründə təbii ki, genetik anlayış yox idi. Amma müasir dövrdə Richard Dawkins bunu bu cür qəbul edir və yaxud bir qrup alim bunu neyronlara bağlayır. Güzgü neyronlara dediyimiz neyronlara bağlayır və yenə də bunlar da əxlaqın obyektiv olduğunu və doğuşdan gəldiyini qəbul edirlər və bunun
güzgü neyronları ilə bağlı olduğunu əsaslandırırlar. Mən burada Richard Dawkinsin dediyi genetik məsələni və ya güzgü neyronlarını qəbul eləmirəm əlbəttə və mən deyirəm ki, bu mümkündür ki, ruhla bağlı olsun və əxlaqın doğuşdan gəlməsi tamamilə bir faktdır və bunun üzərindən danışa bilərik. Əxlaqın doğuşdan gəlməsi faktdır. Və bunun üzərindən danışa bilərik. Bunu yaz bir qırağa və müzakirə eləyərik. Buna heç bir problem yoxdur. Elmi olaraq. Təbii ki, mən havadan danışmayacağam. Birinci əxlaq məsələsi budur və əsaslandırmam deyirəm yenə də. Mən bunu fitrətə bağlayıram. Əgər təməl meyarı deyirsənsə, yəni ən baş hardan başladı? Təbii ki, bu Tanrının insan fitrətinə qoyduğu xüsusiyyətlərdir. Bunu da qoydum. Yəni hansı tanrıdır, nədir, onu ayrıca müzakirə edirik. Çünki o qədər mövzu var ki, burada mən bunları bir-bir o qədər uzun müddətdə əsaslandıra bilməyəcəm. Ayrı-ayrı, qısa-qısa toxunarıq ona, yenidən gələrik. Deyirsən, əxlaq dedikdə nəyə, obyektiv əxlaq dedikdə nəyə qəsd eləməliyik? Deyirsən, bu hardan gəlir, habilistlərdənmi gəlir, sapienslərdənmi gəlir, robotistlərdənmi gəlir? Ümumiyyətlə, əxlaq norması dediyimiz şey, sivilizasiyanın qurulduğu zamandan bəri, yəni insan övladının, ağlının bir növ kamil həddə çatdığı andan bəri, niyə görə ağlının? Çünki əxlaqda bilinərlik ən önəmli xüsusiyyətlərdir. O bilinərlik olmasa bir şeyin əxlaqi meyarları qalmır. Əxlaqi məsələləri çökür. İndi və bu mən yenə deyirəm, sivilizasiya qurulandan bəri insan övladında var və biz bunu istər tarixi mətnlərdə də görürük, ən qədim tarixi mətnlərdə də belə. Misal üçün eramızdan əvvəl yazılmış qanunnamələr var. Məsələn, Aşoka qanunları var. Və yaxud biri də var idi Babilistanla bağlı, hazırda adı yadımdan çıxdı. Məsələn, bu qanunlar var. İstər biz qədim Misir dövrü qanunlarını oxuyuruq. Ondan əvvəl nə qədər yazılı mənbə varsa, biz hamısında, Hammurapi qanunları var. Biz bütün yazılı mənbələrdə bu əxlaq kodekslərinin dəyişməz olduğunu və standart olduğunu görürük. Və buradan bunu çıxarış eləyirik ki, əxlaq normaları obyektivdir. İndi sual verdim ya ki, sənin obyektiv dediyin əxlaqi nüanslar nələrdir? Yəni, bunları demək lazım. Səhv eləmirəmsə bunu soruşmuşdun da məndən, düzdürmü? Bax, misal üçün deyirəm, günahsız yerə insan öldürmək pisdir. Misal üçün, oğurluq eləmək pisdir. Zərər vuracaq həddə yalan danışmaq pisdir. Təcavüz eləmək pisdir. Zorakılıq pisdir. Zəif birini əzmək pisdir. Zəif birinə yaxşılıq eləmək yaxşıdır. Misal üçün, imkansız birinə dəstək olmaq yaxşıdır. Misal üçün. Və burada bu kodekslər, bu məsələlər ümumiyyətlə dünyanın harasına gediriksə gedək, orada toplum heç vaxt deyə bilməz ki, oğurluq eləmək yaxşıdır. Misal üçün. Və yaxud heç bir toplum deyə bilməz ki, zəifi əzmək yaxşıdır. Belə bir toplum yoxdur dünyada ümumiyyətlə ki, bunu bizə desin. İndi qaldı qurban məsələsinə. Deyirsən ki, günah məsələsini qoysan və qurban vermə nə idi tanrılara? Mən ona görə mən mükafat məsələsinə toxundum. Sən şəhid məsələsini provokativ qəbul elədin və müdaxilə elədin burada. Mən əslində məsələni ona görə vurğulamışdım. Bax, qurban verilən insanlar iki şeyə görə qurban verilirdilər. Bunun birincisi, günahkar olduqlarına görə Tanrıya qurban verilirdilər. Yəni, onlar bir günah əsasında öldürülürdülər. İkincisi, onlar saf insanlar olurdular və onlar öldürülməklə cənnətə qovuşacaqlarına inanırdılar. İki dənə nüans var idi. Yəni, ölümdən sonraki həyatın ifağı. Çox üzr istəyirəm, 20-30 saniyədə danışım, yekunlaşdıram bir ekstradan. İki dənə nüans var idi və burada mənim şəhid məsələsinə toxunmağım da bu idi. Əgər sonda mükafat varsa, insan özü ölümü çox gözəl qəbul edir. Məsələn, İbn Fədlanın Vikinglərlə bağlı tarixi qeydləri var. Və orada Vikinglərin, misal üçün, kral öldüyü zaman kralın qulluqçularının da onunla bir yerdə yandırılmasını deyir. Və orada qeyd elədiyi şey nədir? Onlar inanırdılar ki, kral ölümdən sonra böyük bir mükafata sahib olacaq, böyük bir, belə deyək də, cənnət qazanacaq və onun qulluqçuları da onunla bir yerdə ölməklə o mükafata şərik olacaqlar. Onlar da o cənnəti qazanacaqlar. Yəni, burada öldürmək, yenə də deyirəm, iki kodeks var burada. Günahsız yerə öldürmək və mükafat olmadan öldürmək. Bu iki məsələni kənara qoysaq, yəni bu iki məsələnin kənarında insan öldürmək bütün toplumlarda pis qəbul olunur. Buyur. İstəyirsən fasilə verək, yoxsa?
Fasilə verək, bəli, siqaret çəkəcəm, çünki teşkiləmə həzb eləyə bilmirəm hələ də. Okey. Okey, danışarıq, problem yox. Okey. Buyur, başlayaq. Bəli, bəli, bəli. Belə başlayırıq. Bir, bayaq adım çəkdiyiniz şəxslər, Richard Dawkinsin mövzusunu ortaya qoydunuz, qəbul eləmədiniz bunu, anladığım qədərilə. Bunu X deyirəm, qeyd vermişdim burada. Çünki genetik məsələ varsa, bunun genetik açıqlaması da olmalıdır. 2, Darwinin yenə də mövzularını, əxlaqi məsələlərini istifadə elədiniz. Bunu da X deyirəm, onu da qəbul eləmişsiniz. Başa düşdüyüm, yəni sizin bildiyiniz və ya sizin özəl olaraq kateqorizə elədiyiniz fərqli bir təkamül var. Darwini də qəbul eləmişsinizsə, başqa cür bir təkamüldən söhbət edirik biz onda. O hansı təkamüldürsə söhbət elədiyimiz o təkamülü də bizə deyərsiniz, zəhmət olmasa. İkinci bir məsələ, bir əxlaq var, o obyektivdir, bəlli meyarlara sahibdir, insan öldürmək kimi, amma bunu bəlli zamandan sonraya indeksləyirsiniz. Ona mən belə başa düşdüm ki, davranışların tamamını siz əxlaq kateqoriyasına almırsınız, yəni və ya pedofiliyanı, nekrofiliyanı, kanibalizmi, yaxın qohumlarla cinsel münasibət, bunların heç birini əxlaq kateqoriyasına almırsınız, anladığım qədərilə. Alırsınızsa o zaman burada bir xəta var, ciddi xəta var. Çünki Misirin firavunları öz bacısı ilə evlənir ki, nəsilləri davam eləsin və onların yazılarında da bu açıq şəkildə qəbul olunur. Hətta Tövratdakı qaynaqlarda daha betərləri var bunun. Orada davam eləyərik ki, Tövratı da qəbul elədiyinizin fərqindəyəm. Məsələ bundan ibarət ki, yazının məlum olduğu, yazılı kayıtların məlum olduğu məsələ Şumerlərdən başlayır. 2500-5000 il civarında bir yazı tarixindən söhbət edirik burada. Milatdan öncə 2500 və 5000-ci illər civarında yazı. Bundan əvvəl əxlaq deyilən şeyin nə olduğunu bir əsaslandırın. Bundan əvvəlki əxlaqla bugünkü əxlaq arasındakı fərqləri də deyin. Və ən önəmlisi fitrət dediyiniz şey nəyi tanımlayır? Yəni fitrət nəyə bağlayırsınız? Bunu da izah edin. Fitrət dediyiniz şey genetik bir şeysə bunun genlərdə və hüceyrə səviyyəsindəki intensionallığından başlamaq lazımdır. Sadə dillə desək, məqsəd yönlülüyündən. Çünki heç bir evrim əxlaqi deyil, həyatda qalmağı proqramlaşdırır və proqnozlaşdırır. Gedən mutasiyalarda bu istiqamətdədir. Hətta korklar səviyyəsində gedən mutasiyalarda bu istiqamətdədir. Neyrobioloji tərəfdə bunun əxlaqın kifayət qədər açıq qavramları var. Sizdən rica edirəm ki, obyektiv əxlaq dediyiniz şeyin neyrobioloji mövzularda, yəni sinapslarda, neyronlarda, amigdalada, hipokampusda, hipotalamusda, frontal və prefrontal loblarda hansı proseslərdən keçirək obyektiv bir təcrübə hazırlayır, ortaya obyektiv bir təcrübə qoyur. Bunun beyindəki dəyişikliklərin ölçülərini başdan sona rədd eləməyiniz lazım olacaq, hətta çürütməyiniz lazım olacaq. Fitrət dediyiniz şey genetikdirsə, genetik olaraq hansı ötürmə yolları ilə keçir, instinktiv mi keçir, instinktiv dediyiniz şey hansı meyarlara tabidir, təbii seleksiyaların məruz qalması nə cür dəyişikliklər verir, süni seleksiyalara məruz qalması nə cür dəyişikliklər verir. Üçüncü və ən önəmli bir məsələ, indekslədiyiniz tanrı İslamın tanrısıdırmı, başqa bir pagan tanrısıdırmı? Yoxsa bir dənə tanrı var, paqanlara da onu göndərib, başqa Mozambiklilərə də onu göndərib, onu da bilmək istəyirəm, hətta net bir ayrımını bilmək istəyirəm. Əxlaq dediyiniz işin içində, əxlaq dediyiniz kateqoriyanın içində bayaq saydığım şeylər varsa, bunun İslamda 60% təqzib olunur, 60% tamamən de facto olaraq təyin olunur. Bunların da açıqlamasını istəyirəm. Məsəl üçün istismar kimi şeylər, mövzular İslamda açıq şəkildə problemli mövzulardır. Qadın istismarı, köləlik, cariyəlik kimi mövzular kifayət qədər açıq və problemli mövzulardır. Bunların da tərifini istəyirəm. Əgər tanrı, xitab elədiyiniz tanrı İslamın tanrısı ilə eyni tanrıdırsa, zəhmət olmasa orada bağlamanızı istəyirəm. Çünki əldə bir qanun səviyyəsində qorumağa çalışdığınız, qanun səviyyəsində müzakirə etməyə çalışdığınız və yüksək əxlaqı tamamladıq deyə iddia sahibi daşıyan bir yazılı kitab var. Zəhmət olmasa fitrətdən mi gəlir, necə gəlir, onu da izah eləyərsiniz. Yazılı bir kitab buna bir əsasdır, onu da deyərsiniz. Əsasdır o istiqamətdə də bir neçə suallarım olacaq. Digər bir məsələ doğuşdan deyir, doğuşdan gəlir dediniz. Əxlaq dediyimiz şey doğuşdan gəlirsə, doğulmuş uşağı qeyri-əxlaqi bir mühitdə böyütməmiz, əxlaqi, bugünkü bildiyimiz heç bir əxlaqi anlayışa sahib olmadığı deməkdir. Və bu test olunmuş bir şeydir. Bu, açıqdan aparılmış Kolumbiya Universitetinin Biyologiya Departamentinin apardığı testlərə qarşı gəlməkdir. Yüzlərlə akademik məqaləyə qarşı gəlməkdir. Doğuşdan gəlir dediyiniz şeyə siz nə ilə əsaslandırırsınız ki, doğuşdan doğuldu bir uşaq, biz onu izole bir şərait, heç bir tərbiyə, təlim, tədris vermədən yüksək əxlaqi, bugün sizin obyektiv dediyiniz kateqoriyaya sala bilərik. Mən sizə iddia edirəm ki, hətta iddia eləmirəm, bunu savunmağınızı istəyirəm, ya da bunun rəddiyəsini verməyinizi istəyirəm ki, doğulmuş 2 yaşında, 3 yaşında uşağı aparıb meşəyə atsalar, meşə şəraitində və heyvan çevrəsində böyümüş olsa, sizin fitrət dediyiniz şey nə işə yarar? Heç bir işə yaramır. Çünki ətrafında nəyi görürsə onu da tətbiq edəcək.
Buna açıqlaması və səbəbi ondan ibarətdir ki, əxlaq dediyiniz şey, davranış dediyiniz şey, bilgi dediyiniz şey qazanılmış bir şeydir. Qazanılmadığının rəddiyyəsini tələb edirəm. Özəlliklə də yeni doğmuş uşaq. Sonra deyirsiniz ki, çox mövzu var, ona görə mən qısa tutum, 3 başlıq içində tutum. Fitrət dediyiniz şey tam olaraq nədir? Genetikdirmi, neurobiolojikdirmi və ya fərqli bir təkamül anlayışına sabitdirmi? 2. Sizin Dawkinsin də genetik olan nəzəriyyələrin də rəddiyyəsini özünüz qəbul görmürsünüz. Təkamül dediyiniz şey nədir? Ümumiyyətlə sizin, yəni siz hansı təkamülü qəbul edirsiniz? 3. İslamın əxlaq anlayışı da Tanrıya və fitrətə bağlıdırmı? Bitdi. Əlbəttə. Başlaya bilərəm mən. Sorun deyil. Yenə də Çevik 5 dəqiqənin ərzində 9 dənə sual verdim mənə və mən 5 dəqiqədə bunların hamısına ya səthi cavab verməliyəm ki, burada heç kim Əslində mən əxlaq mövzusuna çox hazırlıqlı olduğumu demişdim. Yox, gözəl hazırlıqlı olayım. Mən bir şey demirəm. Mən inan ki, Allaha ki, mən bunların hamısını cavablayacağam, problem deyil. 2 mərhələli eləyək. Sadəcə olaraq bu sualların hamısına mən 5 dəqiqədə cavab verə bilmərəm. Yəni bu mümkün deyil. Ya mən səthi keçməliyəm ki, nə buradan sənin izləyicilərin, nə mənim izləyicilərim bir şey qazanacaqlar. Nə də ki, yəni bunun bir mövzunu tutub getməliyəm ki, mən də yavaş-yavaş cavab verirəm sən iddialar və yəni hara qədər gedər. Birinci deyirsən ki, Richard Dawkins'i qeyd elədim və qəbul eləmədim. Mən bunu niyə görə qeyd elədim? Sən dedin, obyektiv əxlaqın meyarı nədir? Yəni bunu müəyyənləşdirən şey nədir? Mən buna görə misal gətirdim ki, məsələn, Dawkins'ə görə gendir. Və yaxud Charles Darwin'ə görə təbii seçimi ilə bizdə qazanılmış xüsusiyyətlər toplusudur. Əxlaq dediyimiz şey. Və yaxud başqa qrup alimə görə güzgü neyronlarıdır. Mən dedim ki, mən bunların heç birini qəbul etmirəm. Mənə görə fitrətdir. Və indi fitrətə də sual vermirsən, gələcəm oraya başa. İndi deyirəm. Deyirsən ki, Darwinin əxlaq izahını qəbul eləmirsənsə, və sən hansı təkamülü qəbul edirsən? Əvvəlcə mənim qəbul etdiyim təkamül nəzəriyyəsi Stephen Jay Gould'un sıçrayışlı təkamül nəzəriyyəsidir. Mən bunu qəbul edirəm və bunu doğru görürəm. Stephen Jay Gould'un təkamül nəzəriyyəsini və bu qəbildən mən nə Charles Darwinin, nə müasir dövrdə Richard Dawkins'in mərhələli təkamül nəzəriyyəsini qəbul eləmirəm və mənə görə suallara cavab verə bilmir mərhələli təkamül nəzəriyyəsi. Bunu qoyduq qırağa. Qaldı Darwinin əxlaq izahını qəbul eləməmək, təkamül nəzəriyyəsini ümumiyyətlə kənara atmaq demək deyil. Təkamül nəzəriyyəsi insanın bioloji inkişafından bəhs edən bir nəzəriyyədir və əxlaq mövzusu daha çox mənəvi bir mövzu olduğuna görə təbii ki, burada Darwin yanıla bilər. Necə ki, ciddi formada yanılıb və bunu Thomas Henry Huxley yetəri qədər tənqid edib və ciddi iradlar bildirib. İstəsən bunu da üzərindən danışa bilərik. Bunu qoydum qırağa. Yəni bunu izah verdim ki, Darwinin təkamül əxlaq fikrini qəbul eləmirəmsə, hansı təkamülü qəbul edirəm? 1. Stephen Jay Gould'un təkamülünü qəbul edirəm. İkincisi, Darwinin əxlaq izahını qəbul eləməmək təkamülə qarşı çıxmaq demək deyil. Bunu da qoyduq qırağa. İndi 2. Deyirsən ki, Misirdə insest var. Mən bunu daha da böyüdərəm. Məsələn, Yunanistanda da var idi bu insest anlayışı və başqa toplumlarda da var idi. İnsest əxlaq normasıdır. Bunu net olaraq qəbul eləməliyik. Sadəcə olaraq qədim dövrdə yalnız və yalnız kraliyyət ailələrində mövcud olan bir anlayış idi insest. Heç bir zaman toplumda, toplum içində bu normal qəbul olunmayıb və əxlaq norması kimi görünməyib. Sadəcə olaraq bu nisbi bir yanaşmadır. Məsələn, 1 milyonluq toplumun içində bir ailə üzvü, məsələn 5 nəfər bunu eləyibsə, bunu biz əxlaq norması kodeksinə sala bilmərik. Məsələn, bugün tutalım deyirəm, Azərbaycanda misal üçün küçəyə lüt çıxmaq yanlışdır. Misal üçün pisdir. İndi 3 nəfər küçəyə lüt çıxırsa, bu o demək deyil ki, bu toplumda normal qəbul olunur. Eləcə də insest, bax mən yenə də deyirəm, əgər mənə bir toplumdan qəbul eləsən ki, mənbə versən ki, bütün bir toplum insest anlayışını doğru qəbul edib, okey. Amma bu yalnız və yalnız Misir, Yunanistan, Roma və sair coğrafiyalarda sadəcə kraliyyət ailəsi ilə məhdudlaşan lokal bir proses idi, lokal bir əməl idi və toplum buna heç vaxt əxlaq norması kimi, yaxşı bir əxlaq norması kimi qəbul eləməyib. 3. Deyirsən ki, bəs yazı olmadan əxlaq nə idi? Yazı olandan sonra dedim, məsələn, Misirdə, Hammurapi qanunlarında, Ashoka qanunlarında və s.
yazı olmamışdan əvvəl mənim əxlaq normalarını müəyyənləşdirmə ehtimalım yoxdur ümumiyyətlə ki, yəni homo habilislərdə əxlaqla və ya homo habilisi qoyduğuna görə məsəl üçün Misir sivilizasiyasından əvvəl yazı olmayan bir toplumda əxlaq mən bunu necə müəyyənləşdirə bilərəm ki? Mən sadəcə yazı olandan sonranı müəyyənləşdirə bilirəm. İkincisi, keçən dəfə antropologiya mövzusunda verdiyim məsələ əxlaq kodekslərində də bu baxımdan yanaşıla bilər məsələyə. Bəzi sivilizasiyadan uzaq qalmış toplumları araşdıraraq bu qənaətə gələ bilərik ki, qədim toplumların əxlaq kodeksləri necə olub və bu da yenə də deyirəm, bugünkü əxlaq kodeksləri ilə mental yox, əxlaq kodeksləri ilə heç bir ziddiyyət təşkil eləmir. Əxlaq kodekslərindən gedir söhbət, yenə deyirəm, mentaldan yox. Sivilizasiyadan uzaq qalmış toplumların kodeksləri fərqlənmir. Qaldı deyirsən ki, əxlaqın doğuşdan gəldiyini hansı dəlillə əsaslandırırsan, psixoloji dəlillə. Mənim vaxtım bitdi, sənin 1, 2, 3, 4 sualın qalıb hələ. İstəyirsən sən danış, sonra qayıdarıq mövzuya. 4 sualım qalıb hələ, qalan 5-ini cavabladığınızı düşünürəm, yəni 9 qeyd eləmişsiniz sordu. 5-ini də ümumiyyətlə cavablandığını düşünmürəm, çünki ümumiyyətlə əlaqəsiz cavablar idi. Fitrətə cavab verilmədi, əxlaqın doğuşdan gəlmə məsələsini növbəti mərhələyə saxladınız və onun sonunda da bir söz işlətdiniz, psixologiya ilə. Xeyr, bu psixoloji bir məsələ deyil, embrioloji və insan, bioloji bir məsələdir. Psixoloji məsələnin onun sadəcə kiçik bir hissəsi ola bilər. Bunun psixologiya ilə heç bir dəlil verə bilməzsiniz. Tam olaraq neyrobioloji dəlil vermiş olmağınız lazımdır. Amma istisnasız şəkildə siz buna elmi dəlil verməlisiniz. Yəni, elə ya da belə bunun elmi əsası olmalıdır. Psixoloji ilə verə bilərsiniz, fərq eləmir. Amma psixologiya tək başına bunu açıqlamır. İşin içində genetik mövzu var. Çünki sizin fitrət dediyiniz şey nə vaxtdan başlayır, elə biz onu tuta bilməmişik. Tutmağa çalışırıq cümlə cəmaat ki, sizin fitrət dediyiniz şey yazı dövründən bərdə mi başlayır? İslamla ya da digər səmavi dinlərlə, monoteist dinlərlə mi başlayır? O ta kökdən başlayır mı? Qaldı ki, dediniz ki, Misir krallar və s. Lokal bir qrup bununla məşğuldur. Xeyr, lokal bir qrup bununla məşğul deyildi. Bunun kayıtlı qeydiyyatları var. Ta yazı dövründən olmasa da, yazı dövrünün ilk çağlarına aid olan bəlirli antropoloji qaynaqlar var. Antropoloji qaynaqlarda bunun heç də lokal olmayan qruplar tərəfindən var olduğu ortadadır. Lap deyək ki, var deyildi. Çox da önəmli bir kriteriya deyil. Onda mən belə başa düşdüm ki, kralların fitrətində bu əxlaqi kodeks yox imiş, cəmaatın fitrətində var imiş. Onda mən genel olaraq da bir şey çıxardım ki, pulu olan hər kəs istədiyi əxlaq kriteriyasına sahib olaraq fitrəti ilə də oynaya bilər, yəni genetik yapısı ilə də oynaya bilər, hətta rekombinasiya mühəndisliyi falan da eləyə bilər. Kasıb kütlə ümumiyyətlə əxlaqi dəyər belə sabitləyə bilməz. Yəni krallar özəl bir fitrətə sahibdir. Hətta Tövratın bəlli yerlərinə görə, Tövratın bəlli qaynaqlarına görə İsrail kralları, yəni Tanrı ilə kontaktda olan bəlli adamlar bəlli bir istisnaya sahibdir. Çox qəşəng. Mən anladığım qədərilə və sizin yorumunuza görə belə başa düşdüm ki, kralların başqa bir genetik yapısı var, kralların başqa bir fitrət anlayışı var. Gözəl. İkincisi, fitrət dediyiniz şeyi açıqlamadınız, bayaq ruha bağladınız. Ki ruha hər hansı bir əxlaq meyirini indeksləyə bilməzsiniz, əsaslandıra bilməzsiniz. Bu bir başlı-başına sizə görə demirəm. Söhbətin mövzunun içində başlı-başına bir saçmalıqdır. Digər bir məsələ bundan ibarətdir ki, doğuşdan gəlir dediyiniz şeydə əxlaq olaraq bugün təyin olan hər bir qayda uşağa öyrədilir. Yəni bugün 18 yaşına çatmamış bir vətəndaşla evlənməyin xoş olmadığı və ya bacı qardaşla ailə daxilindəki fərqlərdən evlənməyin yaxşı olmadığını həmin uşaq ailə içində gördüyü tərbiyə, toplumdan gördüyü bu istiqamətlərdə olan reaksiyonlara və bu işin ta başında da duran konstitusiyonlu qaydalarla təyin edir. Məsəl üçün, əgər konstitusiya qaydaları buna beyar deyil deyirsinizsə, konstitusiya qaydaları bir il yarım bundan əvvələ qədər bibi ilə xalı ilə evlənməyə icazə verirdi. Amma evlənən yox idi. Bir şeyin qayda olması, dövlət konstitusiyasında qaydada açıq olması cəmaatın onu eləyəcəyi anlamına gəlir. Demək ki, sizin sözdə obyektiv əxlaq dediyiniz şey bunu tənzimləyir, amma məsələ burasıdır ki, bunu tənzimləyən şey dəyişkən və subyektiv əxlaqdır. Bugün hal-hazırda əxlaqın fərqli ölkələrdə, fərqli coğrafiyalarda, fərqli istiqamətlərdə olması əxlaqın sabit bir qərar mexanizmasına aid olmadığını təyin edir və təsdiq edir. Dediyim kimi, insest əlaqə məsələlərində siz bəlli nöqtədən əvvələ qaynaq verə bilmirsiniz, amma bütün fitrət məsələsini bütün cümlə aləmə bağlaya bilirsiniz. Niyə bağladığınızı da anlamıram. Yəni sizin qaynaq dediyiniz şey, antropoloji qaynaq dediyiniz şey yazının var olduğu gündən bu günə qədər hesablamış olursa lazımdır. Çünki bayaq dediniz ki, mən
5000 ildə, yəni miladdan öncə 5000-ci illərdə Şumerlər tarixinə baxdıqda bəlli olur ki, bu yazının əvvəlində olan mövzuları bilənmərəm. Tanımlaya bilmərəm, orada nə baş verdiyini bilənmərəm. Onda mən belə başa düşdüm ki, ortada olan antropoloji qalıqlar, məsələn, Neandertalların üstündəki kanibalizm izləri var. İstisnasız elmi faktlar da ortadadır. Yəni, rədd edə biləcəyiniz bir şey deyil. Onda mən belə başa düşdüm ki, sıfırdan bir nöqtəsinə qədər bəlli bir fitrətdə yüklənmiş əxlaq kodeksi var. O əxlaq kodeksi dediyiniz şey obyektiv və içində kanibalizm sərbəstdir. Hər cürə davranış şəkilləri, insan öldürmək falan, hər şey sərbəstdir. Birdən-birə nəsə bir şey olur, ortaya yazı çıxır. Yazıdan sonra başlayır əxlaq sabitlənməyə bəlli istiqamətlərdə. Çünki siz geriyə dair heç bir tarix deyə bilmirsiniz. Amma antropologiya dediyiniz şey yazı tərəfində deyil. Araşdırdığı şeylərin içində insan qalıqları da var, sümük qalıqları da var, skeletlər də var. Üstlərindəki kanibalizm etiketləri də, izləri də yerindədir. Onda mən belə başa düşmüşüm ki, fitrət dediyiniz şey bir dönəmdə işləmirdi. Sonra birdən-birə işləməyə başladı. Amma varlılar üçün fərqli, kasıblar üçün farklı işləməyə başladı. Çünki krallar başqa bir fitrətə tabi idi, istədikləri hərəkət edə bilirdilər, cəmaət başqa bir mövzuya tabi idi. Çünki Rosetta daşı falan söhbətlərinə baxsaq, ya da Misir hierogliflərinə baxsaq, heç də bu kralların bahisi ilə evlənməyində heç bir sorun zad yoxdur. Bir etirazları zad olan da yoxdur işin içində. Gözəl, gözəl. Yenə əlavə 4 sual açıldı. Mən bu sualları hardan cevablaya gəlib. İnan ki, bilmirəm. Çünki hər danışdıqsa yeni sual atırsan ortaya. Ən az 20 dənə sual yenidən olacaq. Mənim üçün problem deyil. Bu debatı uzadıb bütün sualları cavablandırmaq olar. Ya indi uzatmaq yox. Yəni gələcək qalan sualları gələn mövzularda əsaslandırmaq olar. İstəyirsən mən bir qalan suallara yenidən qayıdım, sonra vaxtsa təzə suallara cavab verəm. Bir saniye, mən buna şey deyim orada. Okey. Ki ora. O nə? Ha, bu buradadır. Ha. Burada səs getdi. Bir saniye, ses ayarlarını değişelim. Ha. Ha. Biraz ziyade danışabilirdim, ben bilərdim da ses. Hoş gördük dostlar. Bugün güzel bir Ses debatta. yayına getmir. Bir saniye bunu əlavə edeyim də. Ben bundan niye oynayayım? Bir saniye. Sen... Ha. Alın. Dostlar, hədiyələri indi niyə atırsınız mənə? Mənə PK-da lazımdır hədiyələr. Kesinlikle bir oyunu da. 7-0'dır. Yani adam 7-0'dır. Mənə PK qutarandan sonra hədiyyə atırsın. Ses hardan gəlir? Ses səndən gəlmir. Başqa yerdən gəlir ses. Dostlar, mənim səsim gəlir sizə Ya bu normal. işləyir də ona görə. Abi sən də çəkdə məndən də. Ha. Zəyində hansısa bir şey deyə bilərsən ha. Xoş gördük dostlar. Bəli. Tevfik bəylə bizim super debatımız devam edir. Yox. Nə səndən TikToker olan öyle, nə məndən TikToker olan öyle. Ateistiyam nədir? Abi biz TikToker deyilik ki, boş verin biz. Normal. Biz marifçi insanlarıq, sevək. Superdir. Superdirsə əlayı. Əla. İkimiz bir yerdə maarifçiyik, bəli. Tək yox, tək alınmır bizə. İkimiz bir yerdə olandan da maarifçi ola bildik. Bəli, güc birlikdədir. Başlayayım. Bəli. Ona getdik. Deməli, onda bir qaldığım yerdən davam edeyim. Deməli, fitrət nədir? Bayaqdan sual verirsən, fitrət nədir? O suala bir türlü gəlib çıxa bilmədi. Desən, cavab vermədin, yəni normaldır cavab verməməyim. Çünki
durmadan sual verirsənsə, mən onu necə çatdırım verim hamısı da. Fitrət nədir? Fitrət mənə görə insan varlığında mövcud olan metafizik bir qavramdır, hansı ki bu qavram bizdə olan ruh vasitəsilə yüklənir və bizdəki bəzi xüsusiyyətlər bu ruh vasitəsilə bizdə özünü biruzə verir. Və bunu mən bizim materiyadan ibarət olmadığımızı və metafizik parçalarımızın olduğunu isbatlandıra bilərəm, dəlilləndirə bilərəm. Əgər istəsəm bunun qabağına sual qoyuram, bunu ya ayrıca debatda müzakirə edərik, ya da bu debatda istəsəm bu mövzuya toxuna bilərik. Gəldi deyirsən, Tanrı hansı Tanrıdır? Bəs deyirsən ki, Tanrıya bağlanmalıdır da əxlaqın mənbəyi. Mən deyirəm ki, ümumiyyətlə hansı Tanrı deyə bir anlayış yoxdur. Bir var həqiqi Tanrı, bir də var insanlar tərəfindən uydurulmuş Tanrı. Bunlar ayrı-ayrı qavramlardır. Mənim dediyim Tanrı həqiqi Tanrıdır. Deyirsən ki, bəs niyə görə fərqli toplumlarda fərqli dinlər var? Onda bütün dinlərimi Tanrı göndərib? Bəli. Mənim düşüncəm budur ki, dünyada mövcud olan bütün dinləri Tanrı göndərib hamısını. Söhbət dindən ayrılmış məzhəbdən getmir. Konkret olaraq dindən gəlir. Bəli, bütün dinləri Tanrı göndərib. Mənim düşüncəm budur və bunu müzakirə edə bilərik, problem deyil. Sadəcə olaraq sonradan Tanrının göndərdiyi dinə, vəhyə insanlar tərəfindən müdaxilə olunub və bu müdaxilə sayəsində, bu müdaxilə nəticəsində din həqiqi meyarından ayrılıb və fərqli bir görünüşə bürünüb. Bu da öz yerində, bunu da istəsəm müzakirə edə bilərik, amma sualları artırdıqca danışarıq onu, Sərxan. Kim rədd edir, kim qəbul edir, problem deyil o. Deyirsən ki, 60% İslami nüanslar əxlaqa ziddir, Çevik. Bu o qədər geniş mövzudur ki, bunu istəyirsənsə ayrı bir debatda sırf bu mövzuya toxunaq. Quranda buyurulan şeylər əxlaq normalarına ziddir ya yox. Çünki mən burada məsələlərə bir toxunsam, bizim əsas debatımız qalacaq qıraqda, ancaq girəcək Quran kontekstinə. Əgər razısansa, bunu tam ayrı bir debat kontekstində sırf bu mövzunu danışaq. Okey, versəm də başından okeyləpsə, əla. Əxlaq doğuşdan gəlirsə desə, niyə dəyişir? Bu çox önəmli məsələdir, əxlaqın dəyişməsi. Əxlaq niyə dəyişir? Əxlaq, fitrət dediyimiz anlayış, insan bədəni iki hissədən ibarət olduğuna görə, ruh və cisimdən ibarət olduğuna görə, zaman içində, ekranım qaraldı, bircə dəqiqə üzr istəyirəm. Hərdən deyir, özünü təsdiqləyi, təkrar dənə, bircə dəqiqə. Okey, düzəldi. Zaman içində biz doğulandan sonra bizim ətraf mühitin, yəni yaşadığımız cəmiyyətin bizə təsirləri nəticəsində bizim fitrətimizdə müəyyən dəyişikliklər baş verir. Yəni biz fitrətimizi unuduruq, yaddan çıxardırıq. Ona görə də, misal üçün deyirəm, Quran-ı Kərimdə Allah Peyğəmbərə heç vaxt demir ki, onlara öyrət. Bu sözü demir. Allah Peyğəmbərinə deyir ki, onlara xatırlat, yadlarına sal. Niyə? Çünki bunu unudurlar. Bunu yadlarından çıxır. İstər əxlaq kodeksləri, istər Tanrı qavramı. Mən bunların hamısının doğuşdan gəldiyini qəbul edirəm və bunu müzakirə edə bilərik, problem deyil, yenə də deyirəm. Sadəcə olaraq müəyyən dönəmdən sonra sosial təsirlər bizdə fitrəti unutdurur, yaddan çıxardır və fitrətdən gələn kodekslər əsasında kodekslərin yerinə müəyyən başqa kodekslər əlavə edirik. Deyirsən ki, sonra antropoloji qaynaqlar var, insestin toplumsal olması ilə bağlı. Birincisi, antropoloji qaynaq necə ola bilər, bilmirəm onu. Ya insestə dedin, ya hannibalizmə dedin, antropoloji qaynaqlar var bununla bağlı. Bu qaynaqlar necə olur? Ümumiyyətlə, deyirsən, Hannibalizmlə bağlı. Okey. Deyirsən, Neandertallarda hannibalizm olub. Birincisi, Neandertalların mövzumuza elə bir aidiyyat yoxdur. Çünki biz Sapiensdən danışırıq və mən bir dedim ki, əxlaq normaları sırf sivilizasiyaya sahib insanlara aiddir. Çünki bu ağılla bağlı bir məsələdir. Lap ikincisi, Neandertallarda hannibalizm etiketlərini necə müəyyən edirlər? Məsələn, o diş izlərini harda müəyyən edirlər, necə müəyyən edirlər? Bunları əsaslandırsan, bilmirəm. Yəni, öyrənmək istəyirəm bunu səndən ki, bunu necə müəyyən edirlər ki, məsələn, hannibalizmin burasından insan dişləyib və yaxud Neandertalın qolundan Neandertal dişləyib. Misal üçün, bunu necə əsaslandırırsan? Qaldı krallarda fitrət yox idi mi və hər qayda uşağa öyrədilir. İstəyirsən onda sən danışandan sonra cavablandırım.
Bu arada mən mövzunun tamamen bittiğini elan edirəm. Niyə bittiğini elan edirəm? Çünki mən belə düşünürəm, mən belə iddia edirəm, mən belə ortada dəlil yoxdur. Siz sadəcə iddia edirsiniz. Sənin də dəlilin yoxdur axı. Sənin Var, dəlilin. var. Nədir dəlil? Hələ arasıdır ki. Tamam, danışacağız. Gördün? Ona görə bitmiş, yox, rounduma saxlayayım bunu. Bunu rounduma saxlayayım. Okey. Çünki həqiqətən bu round Okey. enteresan bir şey olacaq. Qəribədir. Doğrudan qəribədir. Getdik. Ciddi. Birincisi, bayaq açıqladığın suallardan J. Gold'un təkamülü. J. Gold'un təkamül anlayışı kimsənin umurunda deyil. Yəni bilim camiasından. Çünki təkamülü qəbul olunmuş bir standartı var. Onu qoyduğun qırağa. Yəni sən J. Gold'u çox istəyirsən ya da bəyənirsən, o sən şəxsi məsələndir. Amma elə ya da belə təkamül artıq təbiət qanunlarından biridir. Yəni altı boş fərziyyədən ibarət deyil. İkincisi, fitret dediğim şey, Neandertallar meselesinin mevzumuza aidiyyəti yoxdur dedim. Ben belə başa düşdüm, sən bir tanrıya inanırsan, tanrının Neandertallardan uzaqdan yaxından kontaktı yox idi demək istəyirsən. Onda Neandertallar yəqin dəxilsiz bir qrup olub ki, bir ilahi kontaktları yoxdur. Baxmayaraq ki, genetik ortaqlığımız çox yuxarıda olsa belə. İkincisi, antropoloji olarak necə təyin edirlər ki, deyirsiniz ki, kim kimi necə dişləyib. Birinci, kim kimi dişləyib məsələsi deyil bu. Belli bir daş avadanlıq, belli bir avadanlıqdan, belli bir alətlərlə ətin sümükdən ayrılması, sümüyün içindəki iliyin çıxarılması üçün belli bir kəsiklər atılmalıdır. Hər halda bir şimpanze ya bonobo və ya hər hansısa bir ağaclanan kəsici alətlə, kəsici deşici alətlə sümüyün içindəki iliyi çıxardacaq potensiala sahib deyildi o dönemdə ki, bilinen elə bir potensiallı canlı varlıq olmayıb. Demək ki, bunu insan eləyib. İkincisi, kanibalizm izlərini ölçmək özü antropologiyanın da qollarından biridir. Necə ki, sosioloji və dil məsələləri ilə bağlı araşdırma aparan antropologiya. Yəni, bunu təyin eləmək çox rahat bir şeydir. Hətta çox sensasional təcrübəsi olmayan adamlar belə hər hansı bir sümüyün üstündəki diagonal və simmetrik olan kəsici vasitələrlə kəsilmiş olan kəsikləri rahatlıqla görə bilir. Digər bir məsələ deyirsiniz, yenə də deyirsiniz ki, doğuşdan gəlir. O zaman doğuşdan gəlirsə bir ton kitab nə işimizə yarayacaq? Yəni, İslamın kitabı, vəhisi, göndərişi, gəlişi, bunlar artıq tamamen başqa söhbətlərdir. Yəni, hər şey içimizdədirsə, çölümüzdən bir şeyin barmaq eləməsində heç bir əhəmiyyəti yoxdur. Dolayısıyla mən anladığım qədərilə, burada ümumiyyətlə səmavi dinlərin peyğəmbər anlayışı, vəhiy, idraç məsələ, bunlar hamısı suya düşdü, hal-hazırki konseptə görə. Çünki içimizdə olan bir şeyi təkrar bizə xatırlatmaq üçün bir peyğəmbər göndərmək, hələ ona bir kitab verməyə heç ehtiyac yox idi. İçimizdə yerləşdirən şey içimizdə başqa cür dəyişikliklər edə bilərdi. Amma məsələnin başlanğıcı budur ki, içimizdə olan şey ruhdursa, ruhun tam olaraq insan bədəninin harasında oturduğunu, hansı nöqtələrini etkilədiyini, məsəl üçün amigdalanın davranış şəkillərindəki dəyişikliklər, hormonal dəyişikliklər, sevgi, xoşbəxtlik, hirs, daha kəskin sevgi, çayla bitməyən sevgilər, məsələn, aksitəsinə bağlı çay içməklə bitməyən sevgilər var işin içində. Bunlar hamısı bilinən elmi dəlillərlə sabit olan, məsələn, David Eaglemanın Beyin kitabında da açıq şəkildə yazdığı, akademik qaynaqlarda yazılan neyrobioloji yüzlərlə məqalə var burada. Onda siz izah eləməlisiniz ki, bu sinapslardakı ateşlənmə ruha bağlıdır, kuantum səviyyəsində deyil, ya da ki, oradakı neyronal quyruqların bir-birinə bağladığı liflərlə əlaqəli deyil. Bu ruh tam olaraq hansı toçkadır, yəni içimizin harasında yerləşir ki, biz də bilək, insanlar da bilsin ki, içimizdə olan tam olaraq nədir? Hansı vid fasonda olan bir şeydir, hansı nöqtələrə təzyiq göstərir, yəni, məsəl üçün, sevgi davranışı, nifrət davranışı, kəskin verilən reaksiyalar, müdafiə refleksləri, bunlar necə tənzimləyir bu ruh? Bunların tamamı bir 20 günlük akademik mövzudur əslində, amma qısa şəkildə açıqlamağınızı istəyərdim. Bir də dediniz ki, İslamın ayətlərini, məsələn, İslamın ayətlərini bugün müzakirə etmək deyil, növbətlərdə əlbəttə ki, deyəcəyik. Ki, mövzu ora qədər gedir. Amma mənim anladığım qədərilə hal-hazırda heç İslama girməyə də ehtiyac görmədiniz. Nə mənada görmədiniz? Ehtiyac da yoxdur heç. Çünki siz mövzunu başından baltaladınız. Nə mənada baltaladınız? Yaxşı mənada baltaladınız ki, mənim üçün çox rahatdır. İçimizdə olan bir şey varsa, çölümüzdən bir kitaba da ehtiyacımız yoxdur. Zaten içimizdədir. İçimizi biraz eşiləsə, içindən bir şey çıxar. Başqa da açıqlama mən tapa bilmirəm. Argumentasiyanın bu formada qurulmasını da heç anlaya bilmirəm. Çünki mən belə düşünürəm və iddia edirəmdən başqa bir şey yoxdur ortada. Metafizikin özü isbatlı bir mövzu deyil, elmi olaraq heç bir isbat əsaslanmır. Üstəlik metafizik qavram olaraq görülən, antoloji bir fakt deyil əxlaq, bunu hamımız bilirik, sən də yaxşı bilirsən. Antoloji fakt olmayan bir şey
İkinci bir fakt olmayan bir şeyle açıqlamağa çalışmaq, yəni metafizik bir algı ilə çalışmaq başqa bir hekayət artıq. Bu arada kralların fərqli bir, siz orada ne cavab verdiniz tam toparlayamadım. Ben kralların fərqli bir dediyiniz şeyi yoxdur, yəni fitrəti yoxdur. Ama krallar üçün heç bir sorun yox idi. Necə ki toplumların bu gün də başında duran bəlli kliklərin də əxlaqla bağlı, bizim bildiyimiz əxlaqdan tamamən başqa bir əxlaq meyarına sahib olduğu kimi. Buradan bu nəticəyə çıxırıq ki, əxlaq dediyiniz şey, yəni sizin standart və obyektiv əxlaq dediyiniz şey sadəcə kəsblər tutmuş deyir. Sizin fitrət dediyiniz şey ruha bağlıdırsa, genetik yapıya bağlı deyilsə, genetik yapıdakı dəyişiklikləri nəyə borcluyuq? Əxlaqi dəyişiklikləri. Məsələn, pedofiliyanın hansı səbəblərdən olduğu, beyindəki hansı problemlərdən baş verdiyi bəllidir. Beyində, vaxtım bitdi bu. Tamam. Danışayım, yoxsa fasilə eləmək istəyirsən? Fasilə eləyək. Bundan sonra da 1-2 round eləyək, tamamlayaq ki, bunun çünki bu çox böyük mövzudur. Hələ mən bundan sonra da bir 30 dənə sual verə bilərəm. Bu ikinci bölümə eləyək. Onda belə eləyək də, burada hansı ki ən önəmli nüans görürük ikimizdə. Növbəti mövzuna sırf bu əxlaq kodeksinin kimi o nüansın bəhsini ayıraq. Varsa bunlar? Hə, onu qərarlaşdırarıq. İçində reklam fasiləsi, reklam fasiləsi belə. Okey, getdik. Mən birinci bir məsələyə toxunmaq istəyirəm. Bu çox önəmli məsələdir. Hər şeyə elm bunu isbat eləməyib deməklə keçmək olmaz. Çünki elm həqiqəti müəyyən eləmə meyarı deyil. Bunu ayrıca bir mövzuda debat eləyərik bu barədə. Bu yanlış cümlədir və sadəcə mövzudan qaçışdır. Elm bunu isbat eləməyib, elm bunu isbat eləməyib. Bu normal və doğru yanaşma deyil bu ümumiyyətlə. Və bunu müzakirə eləyərik. Çünki elmin özü belə elmdən isbat olunmur. Bunu qoyduq qırağa, danışarıq bu haqda. İndi yenə o suallar var, yavaş-yavaş cavab verə gəlirəm. Harda qırılar. Deyirsən ki, krallarda fitrət yox idi. Niyə görə krallar fitrətə zidd davranırdılar? Mən məsələyə düşünürəm ki, cavab verdim. Çünki dediyim kimi, sonradan bizdə formalaşan sosial, belə deyək, qaydalar, normalar, çox üzr istəyirəm, işığı biraz uzaldım, gözümü çıxart. Sonradan bizə öyrədilən sosial normalar müəyyən əxlaq kodekslərini bizə unutdura bilər, doğuşdan gələn əxlaq kodekslərini və krallarda da bu cür idi. Niyə görə? Çünki qədim dövrdə inanılırdı ki, kralın qanı başqa bir qana qarışmamalıdır və buna görə də ancaq ailə daxili insest, bu ancaq krallarda keçərli idi və mən dedim yenə də, bu heç bir toplumda insest münasibət toplumsal qəbul olunmayıb. Yəni cəmiyyət içində normal sayılmayıb. Və belə bir dəlil yoxdur ümumiyyətlə, varsa təqdim eləyərsən. Hər qayda uşağa öyrədilir deyirsən, bu da yanlış bir yanaşmadır və bunu testlərlə isbat edə bilərəm ki, bu yanlışdır. Uşaq doğuşdan əxlaqi normaları bilir və bu test olunmuş bir şeydir və isbatları var. Yetər qədər dəlilləri var. Bunun da ətrafında danışa bilərik. Çünki vaxtım azdır deyə mən bunu ətraflı danışa bilmirəm. Jay Gould'un təkamülü heç kimin vecinə deyil deyirsən. Mən belə başa düşdüm ki, ümumiyyətlə Stephen Jay Gould'u tanımırsan sən. Çünki mən belə baxdım ki, sən elə bilsən ki, Stephen Jay Gould anti-təkamülçüdür, təkamülə qarşı bir adamdır. Ona görə sən heç kimin vecinə deyil. Belə deyil. Stephen Jay Gould dünyada yetəri qədər tanınmış və məşhur bioloqdur. Təkamül bioloqudur və yetəri qədər də ciddi qəbul olunur elm sferasında. Və düşünürəm ki, bunu tanımadığıma görə belə bir ifadə işlətdim. Bunu da qoyuram qırağa. Yəni, bu çox yanlış bir cümlədir təkamüllərdən ki, Stephen Jay Gould heç kimin vecinə deyil. Neandertallarla Tanrının kontaktı yenə də deyirəm. Tanrının əgər dini kontaktdan söhbət gedirsə, fitrət kontaktından söhbət gedirsə, bugün söhbətimiz əxlaqdır. Bəli, Neandertallarla Tanrının belə bir kontaktı yox idi. Bu kontakt sapienslərə aiddir. Sonra doğuşdan, deyirsən ki, əxlaq doğuşdan gəlirsə, onda kitab nəyə lazım idi? Dini kitablar. Mən bir bunu vurğuladım. Zaten kitabın özü də deyir ki, ey Rəsulum, insanlara xatırlat. Onların yadına sal. Bu normaldır. Fitrət sosial təsirlər nəticəsində unudulduğuna görə, yaddan çıxdığına görə dini kitablar bu unudulan nüansları xatırlatmaq xarakteri daşıyır. Və ona görə də kitablar nəyə lazımdır iddiası, yəni dinin öz tərəfindən yanaşsaq yanlışdır. Çünki kitablar xatırlatmaq üçündür. Yəni fitrətlə Allah bizi göndərdi, biz mütəmadi belə yaşayacaq deyə bir anlayış. Ümumiyyətlə, dinin qəbul eləmədiyi anlayışdır. Sonra deyirsən ki, ruh harada oturub? Əgər ruh varsa, bunun yenə də elmi olaraq əsaslandırmalısın. Yenə deyirəm,
bir çox şeyin ümumiyyətlə qəbul etdiyimiz böyük həqiqətlərin əksəriyyəti elmdən əsaslandırılmır və ona görə bu elm mövzusu tamamilə yanlış yanaşmadır. İkincisi, ruhun harda oturduğunu bilməsən belə, ruhun var olduğunu göstərən nüanslar ruhu təsdiqləyir. Onun harada oturduğunu, bədənin harasında olduğunu bilməyim şərt deyil. Misal üçün tutalım, bir adaya gedirəm. Mən orada bəzi xüsusiyyətləri görürəm, bəzi işarələri görürəm və bu işarələrdən çıxarış eləyirəm ki, bu adada insan var. Mənim o insanın harda oturduğunu bilməyim şərt deyil. Yəni dəlil deyil ki, bu adada heç insan yoxdur. Mən onun harda olduğunu bilmirəmsə, burada deməli adam yoxdur. Şərt deyil. Biz dəlillərdən çıxarış eləyərək biz bir şeyin varlığını bilirik və ruhun varlığını da dəlillərdən çıxarış eləyərək bilirik ki, insan materiyadan ibarət deyil və insanda ruh deyə bir şey mövcuddur. Deyirsən ki, əxlaq ontoloji deyil və ontoloji olmadığına görə buna epistemoloji dəlil vermək yanlışdır. Bu da biraz çox absurd yanaşmadır. Niyə görə? Düşünürəm ki, fəlsəfə haqqında ciddi, köklü bir bilgiyə sahib deyilsən. Niyə görə? Çünki fəlsəfə ontologiyadan ibarət deyil. Fəlsəfənin 3 hissəsi var. Ontologiya, epistemologiya və aksiologiya. Ontologiya varlıqdan, epistemologiya bilgidən, aksiologiya isə dəyərlərdən danışır və epistemologiya var, bilgi. Epistemoloji dəlillər hər ikisi üçün keçərlidir. İstər ontologiya üçün, istər aksiologiya üçün. Biz aksiologiyanı da epistemologiyanı isbat eləyirik. Çünki isbat yükü epistemologiyadadır. Ontologiyanı da, yəni bir şey ontoloji deyilsə ona epistemoloji dəlil vermək yanlışdır iddiası özü kökündən yanlışdır və fəlsəfi düşüncəyə zidd bir yanaşmadır. Buyur. Başlayaq. Okay. Birincisi, Ziya bəy, mən birinci elmlə bağlı verdiyim şeyləri modifikasiya elədiniz, yəni yanlış yönləndirdiniz. Publikaya görə elədiniz, yoxsa nəyə söz elədiniz, bilmirəm. Birincisi, mən dedim ki, isbat olunub əxlaqi davranışların beyin fəaliyyətlərinin bir nəticəsi olduğu isbat olunmuş bir şeydir. 2. Sizin metafizik anlayış dediyiniz şeylə əxlaq anlayış dediyiniz şey, əxlaq ontoloji bir fakt deyil, siz də bunu bilirsiniz. Mən ona elmi dəlil ya da epistemik dəlil istəmədim. Mən dedim ki, əxlaqa siz metafizik bir anlayışdan dəlil verə bilməzsiniz. Özü-özlüyündə ontoloji bir fakt deyil, zaten əxlaqın özü. Qaldı ki, qaçma məsələsinə, sualdan qaçma məsələsi, mən anladığım qədərilə verdiyim sualın tutarlı bir cavabı yoxdur. Hər şey dəlili var deyirsəm, ortada dəlil yoxdur. Məsələn, uşaqların doğuşdan sahib olduğu bilgi, insan öldürmək yaxşı deyil, oğurluq eləmək pisdir, bacı qardaşla evlənmək pisdir, bu kimi şeylər öyrədilmiş şeylərdir, kökündən gələn bir şey deyil. İkincisi, ruhun mən dəlilini verə bilməsəm də dəlil səbəbilə var deyirsiniz. Yəni bir yerini bilməsəm də dəlil səbəbilə var deyirsiniz. Mən də öyrənmək istəyirəm ki, hansı dəlildir ki, o siz oradan çıxarış edirsiniz ki, ruh insan bədənində var və hansı şəkillərdə müdaxilə edir insanın tipinə, davranışına, hərəkətlərinə və s. İkincisi deyirsiniz ki, dinlərdə xatırlatmadan söhbət edir. Xeyr, dinlərdə kifayət qədər, sizin dilinizdə özellikle kifayət qədər ayət var ki, qorxudun deyir. Bu bir. İkincisi, bütün dinləri qəbul edirsiniz və bütün dinlərin bir xatırlatma üçün gəldiyini deyirsiniz və mərkəzləşdirilmiş bir dənə tanrı var deyirsiniz. Bayaq özünüz deyirsiniz, bütün günləri qəbul edir. Onda mən belə bir anlayış ortaya qoyuram ki, Japoniyada Kanamaru diye bir festival var. Adamlar bəlli bir figuraya, bel altı bir figuraya itaət edir. Böyük ehtimal onu da tanrı göndərə bilirsin anlayışınıza görə. Çox maraqlı bir göndəriş əslində bu. Digər bir məsələ, bütün göndərilən vəhiy almış və ya vəhiyyə sabit olan adamlar xatırlatmaq üçün gəliblərsə, onda mən belə başa düşürəm ki, tanrı özü hələ nəyi xatırladığının fərqində deyil. Sizin qəbul gördüyünüz tanrı. Birisinə şərab içmək olar deyir, birisinə olmaz deyir. Birisinə donuz yemək olar deyir, birisinə olmaz deyir. Onda böyük ehtimal elə tanrı özü qərarlaşdıra bilmir ki, obyektiv əxlaq nədir? İkincisi, özünüz öz argumentasiyanızı başdan sona elə bayaq dediyiniz ifadə edildiyiniz sözdə köçdürmüş olursunuz. O səbəbdən köçdürmüş olursunuz ki, siz dediniz ki, fitrətdən gələn bir əxlaq var. Bəlli sosial şərtlər, bəlli həyat şərtləri, bəlli toplumsal şərtlər, bəlli iqlim şərtləri əxlaqı dəyişdirir. Dəyişən bir şey obyektiv qala bilməz. Tanrıdan gələn bir şey dəyişməmiş olmalıydı. Tanrıdan gəlməsini qoyduq. Obyektiv əxlaq ümumiyyətlə dəyişməmiş olmalıydı. Hamı üçün sabit idi. 100 ildə bir, 200 ildə bir, 500 ildə bir, 5 gündə bir, 3 gündə bir dəyişən bir şey obyektiv olaraq qala bilməz. Onda mən belə başa düşmüşüm ki, sizin obyektiv dediyiniz əxlaq kateqoriyasının içində 5-6 dənə şey bağlıdır. Toplu insest, standartlaşmış insest, nə bilim, günahsız adam öldürmək ki,
Bayaq da bunlar sizin meyarlarınızdır. Başqa heç bir meyar sizin üçün obyektiv əxlaq kateqoriyasına girmir. Digər bir məsələ Vikinglərlə bağlı mövzu dediniz, xətalı dediniz. O səbəbdən xətalı dediniz ki, mən sizə açıq qaynaq dedim. Vikinglərin Valhallada kəsdikləri, doğradıqları, qurban elədikləri, qanun işlədikləri adamlar istisnasız günahsız olmalıydı. Üstəlik Valhallaya gedəcəyi mükafat məsələsi deyirsə, yəni Valhallaya işin içində mükafat kriteriyası var. Ümumiyyətlə əxlaqın içində bir mükafat və cəza mexanizması varsa, bu ikiyüzlülükdür, saxta əxlaqdır. Necə ki, teizmin ortaya qoyduğu əxlaq anlayışı, hələ obyektiv əxlaq anlayışı dediyi şey cənnət və cəhənnəmlə sabitlənən bir şeydir. Bir şeyə cənnətə ya da cəhənnəmə görə yaxşı ya da pis deyirsənsə, bu başlı-başına problemli bir məsələ, yəni saxtakar bir məsələdir. Mən yaxşılıq edirəm. Niyə? Çünki Tanrı mənə cəza verəcək ya da mükafat verəcək. Başqa bir şeydir artıq. Siz hələ də mövzunu teizm çərçivəsində salmadığınıza görə, bura qədər sala bildiyiniz, yəni mövzunun hansı istiqamətə qoyduğunuz yerdən davam edirəm. Bayaq dediniz ki, Tanrıdan gələn obyektiv əxlaq var, amma Tanrıdan necə gəldiyini ortaya qoymadınız. Belə başa düşürəm ki, İslam teolojisini ortaya qoyduğu ruhundan üfləmədən təməl alırsınız bunu. Üflənmiş bir ruhdan təməl alırsınız. O da mən belə başa düşdüm ki, Tanrının ruhlarında da çelişki var. Çünki bir insan pedofil olabilir, bir insan başqa bir şey olabilir və bunun sosial şərtlərə bağlı açıqlaması yoxdur. Şərtlərə bağlı bir mövzu deyil bu, neyrobiyoloji bir mövzudur. Hər kəs də fərqindədir. 1000 dənə də dəlili var ortada. Bu dəlillər sabit olur, siz deyirsiniz ki, ruh var, ruh falan yerdə oturduğunu bilmirəm, amma bədəndədir. O zaman bir zəhmət izah edin ki, görək ruh hansı hissələrə, hansı bioloji dəyişikliklərə tətbiq eləməklə əxlaqi dəyişikliklərə səbəb olur. Məsəl üçün, biz bilirik ki, amigdalada və ya bəlli yerlərdə baş verən bəlli dəyişikliklər pedofiliyaya səbəb olur. Məsəl üçün, sizin ruh dediyiniz şey başa bir çəkiş vurulandan sonra nə işə yarayır? Mən belə başa düşdüm ki, sizin ruh var və başı idarə edir dediyiniz şeydə başa bir çəkiş vuranda biz ruha da çəkiş vurmuş oluruq. Ya da ruhun bütün bədən üzvləri ilə daxil, harmonlaşmış bir inteqrasiya olduğunu düşünürsünüz. Sonra da sual verirəm sizə ki, necə olur ki, amputasiya olunmuş, mən belə başa düşürəm ki, amputasiya olunmuş bir qolda ruhun da qolunu amputasiya eləmiş oluruq. Necə ki, çəkişi başa vuranda başqa bir dəlilik baş verirsə, ya ruh qaçır çıxır gedir qorxusundan, belə anladığım qədərilə. Çünki başın hər hansısa bir fiziksel şəkildə zədələnmiş olması bəlli əxlaq və davranış şəkillərini tamamən məhv edir və ya qismi olaraq məhv edir. Mən belə başa düşürəm ki, ya çəkişdən ruh qorxur, qaçır çıxır gedir, ya da siz başınıza çəkiş vuranda nə olur? Ruhun da baş əzilmiş olur. Belə. Gözəl. Davam edək. Əlbəttə. Getdik. Okay, deməli deyirsən ki, mən suallarıma yetərli dəlil tapa bilmədim. Yenə də deyirəm, bu normaldır. Çünki sənin açdığın suallar hər biri 1 saatlıq, saat yarımlıq mövzu olduğuna görə mən o sualların biri 1 saatlıq mövzudursa, mən onun 9-una 5 dəqiqədə təbii ki, cavab verə bilmərəm. Ona görə də burada mən üstündən səthi keçirəm ki, yəni bunların hamısına cavab vermək mümkün deyil. Amma istəsən ayrı-ayrılıqla hər birini 1 saatlıq mövzu açıb izah edə bilərəm sənə sıfırdan. Deyirsən ki, əxlaqa metafizik vermək, metafizik dəlil mümkün deyil, ontoloji deyil. Bunun ümumiyyətlə meyarı nədir? Yəni bu çıxarışı hardan edirsən? Mən çox maraqlıdır ki, əxlaq ontoloji bir müddəa deyilsə, buna metafizik dəlil vermək olmaz. Yəni bu çıxarışın şeyi nədir? Dəlili nədir ümumiyyətlə? Bu mənim üçün çox maraqlıdır. İkincisi deyirsən, ruhun dəlili nədir? Ruhun dəlili mən qısaca vurğulayım, sonra istəyirsənsə bunu ətraflı danışa bilərik. Ruhun dəlili bizim bilgimizdir. Yəni epistemologiya bilgi anlayışı ruhun varlığına ən böyük dəlildir. Niyə görə dəlildir? Çünki əgər biz fizikadan ibarət isə, yəni maddədən ibarət isə, bizim beynimizin qavradığı müddəaların hər biri yalnız və yalnız maddi aləmdə gördüyümüz nəsnələr olmalıdır. Əks halda, əgər materiyadan ibarət isə, biz materiyada olmayan bir nəsnə haqqında danışmağımız mümkün deyil. Əgər materiyadan ibarət isə. Mən də deyirəm ki, biz faktiki olaraq epistemologiyada materiyada mövcud olmayan müddəalar haqqında danışırıq. Hansı ki, o şeylər materiyada mövcud deyil. Burada ortaya sual çıxır. Əgər biz materiyadan ibarət isə, insan bədənində metafizik bir varlıq
metafizik bir məfhum yoxdursa, bunun adını istəyirsən ruh qoy, istəyirsən X qoy, istəyirsən alfa qoy, fərqi yoxdur. Əgər belə bir varlıq yoxdursa bizim bədənimizdə, biz necə olur ki, maddi aləmdə müşahidə eləmədiyimiz nəsnələr haqqında danışa bilirik? Bu sualıma cavab ver. Mən deyirəm ki, maddi aləmdə olmayan şeylər haqqında danışmağımız bizim bədənimizdə metafizik bir varlığın mövcud olduğunu göstərir. Əksin, əgər sən dəlilin varsa, buyur göstər ki, necə olur ki, biz materiyada olmayan şeylərdən necə danışırıq. İkincisi, sən din tək xatırladın, demir, qorxudun deyir. Yəni, bunun mövzuya nə aidiyyət var ümumiyyətlə? Yəni, xatırlatma ilə qorxutmaq olmur mu? Misal üçün, mən cinayət məcəlləsini bilirəm. Misal üçün, mən bilirəm ki, qəsdən adam öldürməyin 8 ildən, misal üçün 15 ilə qədər hökmü var. Mənim ağlıma, yəni cəzası var, həbsi var. Mənim ağlıma belə bir fikir gələndə, misal üçün, Çevik mənə desə ki, Ziya, bunu eləmə ha, bunun 8 ildən 15 ilə qədər cəzası var. Yəni qorxutdun. Bu qorxutma özü zaten xatırlatmağı ehtiva eləmirmi özündə? Yəni bu qorxutmaq əlavə bir şeyi bildirmir axı. Yəni xatırlatmaqla qorxutmaq bir-birinə zidd nəsnələr deyil ki, bunu xatırlatmağa dəlil olaraq gətirirsən. 5-ci məsələ. Dinlərdə fərqli yanaşmalar. Mən bir bunu vurğuladım. Yəni yenidən qayıdırsam bunu yenə deyirəm, danışa bilərik. Dinlərdə niyə görə fərqli yanaşmalar var. Bunu ayrıca danışa bilərik. Bunun səbəbi mən yenə də deyirəm, Allahın göndərdiyi dinə insanların müdaxilə eləməsidir. Bunun səbəbi. İndi bunu ayrıca müzakirə etmək istəsəm, mən buna açığam və yenə də deyirəm, iqtidayançıları müzakirə eləmişik, qoyduq qırağa, mifologiyadan günümüzə qədər danışa bilərik bunu. Deyirsən, dəyişən bir şey obyektiv deyil. Mən zaten demədim, hər zamanda düşüncə fərqli olub. Bu belə deyil. Zaten əxlaqın obyektiv olması bütün toplumlarda norma kimi, kodeks kimi qəbul olunması ilə göstərilir ki, bu obyektivdir. Bunun fərdlər arasında müəyyən fərdlərin bunu qəbul eləməməsi bu qaydanı pozmur. Bir qayda var da, istisnalar qaydanı pozmurlar. Ümumi istisna var və bu istisnalar heç bir zaman qaydanı poza bilməzlər. Necə ki, cəmiyyətdə, misal üçün, dünyanın harasına gediriksə gedək, yəni deyirəm, günahsız insan öldürmək pisdir. Hansısa fərd günahsız yerə insan öldürürsə, bu normanı yaxşı qəbul olunması mənasına gəlmir. Məsələn, Azərbaycanda bir insan günahsız yerə insan öldürüb, o demək deyil ki, Azərbaycanda bu normal qəbul olunur. Bu yenə də obyektiv bir qaydadır. Vikinglərdə günahsız insan məsələsi, mən bəlkə bir dəqiqə ilə onu izah elədim. Təzdən yenə qayıtdım məsələyə, mükafat məsələsini mən yetəri qədər izah elədim deyə düşünürəm. Sırf Fədlandan da misal çəkdim sənə, tarixçi İbn Fədlandan da misal çəkdim və yenə də bilmirəm niyə qayıtdım bu məsələyə. Qaldı iki məsələ, bir insan pedofil ola bilər, niyə pedofil olur və cənnətə görə davranış qeyri-səmimidir. Bunu da istəsən müzakirə edə bilərik və sən danış, sonra müzakirə edərik. Bu arada yenə də mən heç bir suala cavab almadım, yenə də. Biraz fərqləşdirərik və sualı 3-4-ə salaram və net bir sual verərəm. Növbəti dəfə sən danışarsan və bunu tamamlamış olaraq. Çünki saat yarımı keçir artıq. Video kontent məzmununda bəlli bir saat olmasını istəyirik ikimizdə. Başlayaq. Ta başdan başlayıram. J. Gold'un təkamül nəzəriyyəsinin qəbul olması ya da təkamül yorumunun kimsə tərəfindən qəbul edilməsi bu əxlaq meyarları ilə bağlı bir mövzu deyil. O səbəbdən mən umurumda da deyil. J. Gold'un hansı formatda təkamülü yorumladığı və ya yorumlamadığı. Mən burada təkamül müzakirə eləmirəm. Digər bir məsələ. Dedin ki, vikinglərlə bağlı olan məsələni dedim. Mən də ona dairə açıqlama verdim və o mövzunu bitirdik sayıram. Çünki təkrardan eyni şeyi, sualı eyni cavabı eşitməyə ehtiyac yoxdur. Üçüncüsü, mən hələ də anlaya bilməmişəm və cavabını da ala bilməmişəm ki, başımızda çəkiş vuranda ruhun da başına çəkiş vurmuş oluruqmu, olmuruqmu? Əgər ruh kontrol edirsə bu başımızı. Üçüncüsü məsələ bundan ibarətdir ki, mənim qardaşım, əzizim, insan beyninə hər hansısa bir fiziki müdaxilə ilə əxlaqi davranışları pozula bilirsə, demək ki, əxlaqın kökündə materiya var və biokimyasal bir reaksiyon var. Ya da fərqli bir instansiyalarda baş verən proseslər var. Ki bunlar hormonal dəyişikliklərlə sabit və ispat olunmuş şeylərdir. Onda mən belə başa düşdüm ki, ruh dediyiniz anlayış biyoloji müdaxilədən sonra heç bir şey yaramır. Yəni, başa dəyənər hansısa bir fiziki zərbədən sonra heç bir şey yaramır. O zaman ya ruh oradan düşür, başqa yerdə oturur, qaraciyərdə və ya böyrəkdə oturur.
Yəni geri qalan məsələlərlə maraqlanır, başın buraxır. Mən belə başa düşdüm, çünki ortaya belə bir nəticə çıxır. Başa bir çəkiş vursan, başın buraxacaq. Ruh. Deyək ki, ruh vardır, yoxdur, başqa bir mövzudur. Metafizik varmı, yoxmu, başqa bir mövzudur. Nə deyir, nə demir, başqa bir mövzudur. Sizə görə varsaysaq, mən də bilmək istəyirəm ki, bu ruh pedofiliyanı necə tetikləyir, beyindəki başqa hormonal dəyişiklikləri necə tetikləyir, hansı elmi, empirik dəlillərlə tetikləyir. Çünki beyin dediyimiz şey maddədir, fiziki olaraq müşahidə olunan bir maddədir, istisnasız baş verən proseslərin empirik bir dəlil olmalıdır. Yəni, empirik dəlilləri də var zaten. Siz mən anladığım qədərlə bütün nevrobiyologiyanın rəddiyəsini verirsiniz, hətta bütün nevrobiyologiyanın rəddiyəsini verirsiniz. Onda mən izah edin görüm, başdakı hər hansısa bir fiziki davranış şəkillərini etkiləyən dəyişikliklərin səbəbi nədir? Çox böyük iz atmağa ehtiyac yoxdur. İki məsələ var ki, dediniz, uşaqlar doğuşdan bilir və ya bəlli bir bilgiyə sahib. Xeyr, bilgiyə sahib falan deyirlər. Buna dəlil var dediniz, ortada dəlil də yoxdur. Məsələ bundan ibarətdir ki, sizin dəlil dediyiniz şey instinktiv təhvil aldığı, yəni anadan və atadan, 23 anadan, 23 atadan aldığı xromosomlardan gələn pigmentləri təyin edən şeylər və həyatda qalma içgüdüsünü təyin edən bəlli bir genetik yapıdır. İnstinktiv olaraq götürülən bilgidən ibarətdir. Və bu bilgi zaten öz başlığında bəlli mutasyonlardan dəyişir. Yəni, təbii seleksiyaya məruz qala bilər, iqlim şərtlərinə məruz qala bilər, qıyıq göz ola bilər, yuxarı baxa bilər, aşağı baxa bilər, bəlli mutasyonlarla bəlli avantajlar gelişdirə bilir. Bu öz-özlüyündə belə obyektiv deyil. Çünki 100 il sonra insanın genomlarında və ya ötürdüyü instinktiv bilgidə fərqlilik göstərilə bilir. Dedim mən 100 il, 200 il mən və sülaləm şeydə yaşasa, Sibirdə yaşasa oranın soyuğuna, iqlim şərtlərinə adaptasiya olacaq. Tür içindədir. Genetik daxilindədir. Təkamüldürmü, təkamüldür. Yəni, bu dəyişən bir şeydir. Hüceyrə yapısı, ötürdüyü instinktiv bilgi dəyişərkən siz deyirsiniz ki, orada sabit bir əxlaq bilgisi gəlir. Əgər söhbət təkamüldən gedirsə və təkamülün mövzusunu ta ABC-nizə qədər ya da ona bənzər bir mexanizməyə siz aparası olsaq ki, birdən-birə meymun çıxmadı ortaya, siz də qəbul edəcəksiniz ki, bunu. Deyək ki, bir tanrı var və tətikləyicisi var, başda. Amma əmin olun o hüceyrənin içində Mamedin qızına ya da nə bilim, Vəli kişinin qızına şey eləmək olmaz, xod eləmək olmaz deyə bir anlayış yox idi. Yəni, həmin qızına bir müdaxilə eləmək anlayışı yox idi. Belə baxıram ki, onu da tanrı milyonlarla il gözlədi, Rescomiya Sapiens'dən ağacdan düşürdü, bir dənə əxlaq kodeksi yüklədi. Tam olaraq bunu demiş olursunuz onda siz. Mən başa düşmədim, burada Neandertallar nə idi ki, şey zad idi ki, yəni, belə heç xoşa gəlməyən bir cins zad idi ki, onlara heç bir kodeks yüklənmədi. Ən önəmli və tək sualımın elmi dəlillərlə cavabını istəyirəm və elmi dəlillərlə cavab nədən ibarətdir? Başa hər hansısa bir fiziki zərbə, əxlaq və davranış şəkillərini dəyişdirə bildiyinə görə mənə izah edin və insanlara da izah edin görə ruh başdan zədə alır, başın buraxır, yoxsa ümumiyyətlə başla əlaqəsi yoxdur. 30 saniyəm qalıb, başqa bir şey ehtiyac yoxdur. Bu son raund olacaq, yəni sizin bitirməyiniz lazım olacaq. Bu səbəbdən. Amma bu burada bitəcək bir mövzu deyil, mən bu davamını istəyərəm. Çünki ən az bir 80 dənə də sualım var, ard-arda gəlir. Üstəlik bunun neuroloji tərəfləri də az çox hakim olduğum mövzudur. Panter, təşəkkürlər. Təşəkkürlər uşaq. Dəstək olan hər kəsə təşəkkür edirəm, yoldaşlar, var olasınız. Təşəkkür edirəm. Okey. Mən bir dənə şey müəyyənləmək istəyirəm. Sənin əsas sualın, yəni konkret dəlil almaq istədiyin sual hansıdır? Uşaqlarda əxlaq normalarının olmasına dəlil nədir? Yoxsa beyin zədə alanda niyə görə əxlaq normalları pozulur və hansıdır? Uşaqlar məsələsində elə bir dəlil yoxdur. Yəni, qabağına bir 500 dənə dəlil qoyaram. O, ta molekulyar səviyyədəki genetik dəyişikliklərə, mutasyonlara belə gedir çıxır işimizə. Bax, Çevik, bu genetikanın ümumiyyətlə araşdırma sahəsi deyil. Bu bir. Bunu sadəcə Richard Dawkins genetika səviyyəsinə gətirib salıb və səhv əsaslandırıb. Bunu qoydu qırağa. Ola bilər. Hə. Yəni genetik bir məsələ deyil, amma dəlili istəsəm mən bu barədə yəni 5 dəqiqəmi buna da ayıra bilərəm. Bu işin elə bir uzun bir davamı. Əsas dəlili mənə birisi mənim başıma odunla vursa, amigdalam ya da hipokampusun zədələnsə, mənim əxlaqi davranışlarıma nə olacaq?
aldığım zərbə ruha necə təsir edəcək? Ya da ruh qaçıb gedəcəkmi, qorxacaqmı? Okay. Orada nə proses gedir? Mən şəxsən onu bilmək istəyirəm. Başlayayım. Bəli, başlayın. Başladıq biz. Hə. Deyirsən ki, beyin zədə alsa ruh qaçıb gedirmi filan bu cür iddialar səsləndirirsən. Ümumiyyətlə mən ən başdan demədim ki, bizi idarə eləyən ruhdur. Mən dedim ki, bizim əxlaq normalarımız, əxlaq kodekslərimiz ruh vasitəsilə bizə məlumdur və fitrətdən məlumdur. Amma bədəni idarə eləyən yalnız və yalnız ruhdur deyə, təşəkkür edirəm Paşa qardaş, belə bir iddia səsləndirmədim. Ümumiyyətlə bizim yanaşmamız, İslamın yanaşması necədir? Bədəni idarə eləyən, bax ən əvvəldən dedim bunu. Bizim bədənimiz varlığımız deyək, bədənimiz deyək, iki şeydən ibarətdir. Maddədən və ruhdan. Bunların ikisindən birində bir problem olanda, bu çalışmayanda ümumiyyətlə varlığın özünün işləməsində problem yaranır. Deyirsən ki, indi beyinə çəkic vuranda, odun vuranda niyə görə normalar dəyişir? Əxlaq ruh qaçıb gedirmi? Yox, ruh qaçıb getmir. Sadəcə olaraq bu iki varlıq ki, vəhdət içində insan varlığını, belə deyək də, insan həyatını sürdürürlər, davam elətdirirlər. Bunların birində problem olanda ümumiyyətlə işləmədə problem yaranır. Bunu bilirsiniz necə başa düşmürlər? Məsələn, avtomobil idarə edən bir insan kimi. Avtomobili insan idarə edə bilər, amma avtomobildə istənilən bir problemin ortaya çıxması, misal üçün deyirəm, motorda bir problem yarandı. Bu maşının getməməsinə səbəb olacaq. Bu o demək deyil ki, insan maşının içindən qaçıb gedib. Bu mənniyə gəlmir. Bu o mənniyə gəlir ki, burada ikisinin vəhdəti pozulub. Yəni maşın və insanın ikisi ki eyni anda belə deyək də o yol getmə prosesini həyata keçirdirlər. Burada vəhdət pozulduğu zaman, ikisindən birində bir problem yarandığı zaman bu yol getmə prosesi ləngiyir və yaxud yanır. Niyə görə? Çünki birində problem yarandı. Ruh və bədəndə eynən bu cürdür. Ruh bədəndə olduğuna görə və ya bədənin içində və yaxud xaricində bunun fərqi yoxdur. Sadəcə olaraq bədən ruha müəyyən qədər bağlıdır. Çünki fitrət onun üzərindən gəlir, ruhun üzərindən gəlir. Ona görə də bədəndə bir problem olanda ruh da idarə etməni itirir. Ona görə də əxlaq kodekslərində, bizim fitrətimizdən gələn əxlaq kodekslərində də müəyyən problemlərin yaranması normaldır. Çünki ruh artıq idarəni itirib. İndi desən ki, bəs burada bu adamın günahı nədir? Məsələn, bu adam zədələndi, əxlaqsız oldu. Bunun axirəti nədir? Çox güman ki, belə bir sual da çıxa bilər ortaya. Bunu Allah öz, belə deyək də, bir ayə var, deyir, biz hamını qaldıra biləcəyi yüklə yükləmişik. Yəni, onun da sorğu sualı öz o qaldıra biləcəyi yük qədər olacaq. Amma yenə də o əxlaq normalarının pozulması sırf iki vasitənin birindən zədələnməsi ilə, ruh da zədələnir, bunu da, yəni tək maddə zədələnmir. Məsələn, bax, izah eləyim onda. Burada dostlara maraqlı ola bilər. Məsələn, bədənin zədələnməsi maddidir. Misal üçün, dediyin kimi, başa çəkic vuruldu və yaxud başa bir odun dəydi, müəyyən normalar pozuldu. Ruhun zədələnməyi isə mənəvidir, metafizikdir. Misal üçün, necə ki, insan içki içdiyi zaman, spirtli içki və yaxud narkotik maddə istifadə elədiyi zaman onun düşüncəsi məhdudlaşır, onun, belə deyək də, özünü idarə eləməsi məhdudlaşırsa, ruh da bədən nə qədər, belə deyək də, günaha meyillənsə, ruh da o qədər zədələnir. Və ruhun da, belə deyək də, o qabiliyyəti məhdudlaşır. Ona görə də əxlaq kodekslərindən çıxma tək başa zərbə dəyməsi ilə olmur. Müəyyən günahlar səbəbindən də bu gəlib insan əxlaq kodekslərindən aralana bilir, uzaqlaşa bilir. Niyə görə? Dediyim kimi, sürücü və avtomobil misalında olan kimi bunlar vəhdət içində yol gedirlər. Misal üçün, insan oturub maşının içinə və bu proses, yol getmə prosesi, nə insan, maşın olmasa insan o cür yol gedə bilməyəcək. Nə də insan olmasa maşın öz başına o cür yol gedə bilməyəcək. Bunların ikisi bir yerdə vəhdət halındadılar və bunların ikisindən birində problem olanda, ya insanda məsələn problem oldu, misal üçün deyirəm, nəsə səhhəti pisləşdi, maşını saxladı qıraqda dayanda, ya maşının motorunda bir problem oldu. Hər ikisindən birində bir problemin olması bu prosesi saxlayır. Bu prosesin baş verməsinə imkan vermir. Ruh və bədən əlaqəsi də eynən bu cürdür. Ya insan günahlara qaçanda
ruh zədələnir, əxlaq kodeksləri doğru həyata keçirilə bilmir. Bax, o kitabın gəlməsi də o xatırlatmaya görədir. Yəni sən unutmusan fitrəti və günahlar ucbatından xatırlamalısan bunu. Bəli, zədələnir Vulkan. Bədənində zədələnməsi eynən bu cürdür. Yəni başa çəkic vuranda filan bu ruh bədən vəhdəti pozulur və proses düzgün həyata keçmir. Mən belə başa düşdüm ki, mən yeyib içəndə ruhum da piyan olur, yerlənir, eləyir. Fiziki olan bir şey, fiziki olmayan bir şeyi yerlədir yəni. Tamam. Qısa qarşılıqlı bir iki dənə sual cavab edə bilərik. Fiziki olan şey deyəndə, fizika mən dedim axı ruhu zədələyən mənəviyyatdır. Mən demədim içki içmək. Mən içkini misal kimi verdim ki, içki necə ki beyni məhdudlaşdırır ha. Günah da, mənəvi günah da ruhu o cür məhdudlaşdırır. Mən o içkini misal olaraq verdim. Get yanmadan pislik elə. Gör zamanla sənin o fitrətin dəyişəcək ya yox. Praktika yerlər. Bunlar dəlil deyil. Bunlar sənin təxminlərindir və hal-hazırdakı situasiyaya görə də fərziyədən ibarət. Okey, gözəl. Sən mənə konkret olaraq... olaraq... qarşılıqlı sual verə bilərik. Yox, bir dənə buna cavab vereyim. Çünki sənin verdiyin cavab, sənin verdiyin sual elmi sual deyil. Çünki ruh metafizik bir varlıqdır. Mən ona görə də sənə təbii ki, science-nə, laboratoriyada sənə bunu göstərə bilməyəcəm. Mən sənə fəlsəfi, əqli və dini cavab verirəm ona görə. Əzim, əxlaqın davranış şəkillərinin beyində baş verdiyini və fiziki proseslərin bir nəticəsi olduğunu science zaten təsdiq edir. Science-da bu müzakirə mövzusu belə deyil, yəni təqzibi. Bir dənə sual cavab edə bilərik qısa, çünki artıq bitib də round bitib, mən başlamışdım, sən bitin. Bir şey soruşmaq istəyirəm, məsələn, sən tanrı deyirsən və əxlaqi bir kodeksləmədən söhbət edirsən. Sənin inandığın bir tanrı bir şey yaxşı olduğu üçün əmr edir, yoxsa əmr elədiyi üçün yaxşıdır? Eftifro argumentinə gəlirsənsə, bunu ayıracaq. Çünki bu uzun mövzudur. Burada mən bir dəqiqəlik cavab verməyəcəm buna. Əgər sırf Eftifronu müzakirə eləmək istəyirsə, bunun üçün ayrı bir dənə yayılacaq. Çünki bu çox uzun mövzudur və suallar dayanmadan gələcək və bunu müzakirə eləyəcək. Əgər bunu istəyirsənsə, bunu eləyərək müzakirə. Bu tarix boyu o qədər geniş müzakirə olunmuş bir məsələdir ki, fikir argumenti. Bunu mən sənə cavab versəm də sən yenə də durmadan suallar verərsən və yenə 1 saat uzanacaq. Yəni mövzu uzanacaq. Ona görə də istəyirsənsə sırf mövzuda bəhs eləyək, debat eləyək. Eləyək, problem yox. Okey, yaxşı. Bunu qeyd, Eftifronu qeyd elədim qırağa və bu barədə bir dənə debat eləyəcəyik. Başqa qısa cavab verə biləcəyim sual varsa... Var. Buyur. Pedofiliyaya səbəb olan preferal və bəlli kortekslərdəki biolojik dəyişikliklərdə paralel olaraq ruhun arasında bir modifikasiya baş verir ki, bu proses gedir. Mən yenə də dedim, burada ruhda dəyişiklik, bax, əgər sən beyində gedən dəyişiklikdən, nevroloji dəyişiklikdən danışırsansa, beyində gedən dəyişiklikdən danışırsansa, mən bir buna, yəni 5 dəqiqəmi bunu ayırdım və izah elədim. Dedim ki, bu ruhda dəyişiklik mənasına gəlmir. Beyində olan problem ruh bədən vəhdətini pozduğuna görə bu proses düzgün işləmir. O zaman ruhu ne edirik biz? Obyektivliği ne edirik ki? Zaten anlık proses əxlaqı dəyişikliyi edirsə, dəyişən bir şeydə obyektiv qalamır. Ruhun ne edirik deyim? Ruh olmasa biz əxlaq mövzusunu danışa bilmərik ümumiyyətlə. Yəni, əxlaq mövzusunu bizi danışmağa vadir edən şey ruhun acıdır. Nə biləm, ay İsfəndiyar. İstəyirsənsə, növbəti mövzunu sırf əxlaqın doğuşdan gəlməsinə ayıraq. Çünki mən yetəri qədər dəlilim var. Xətti tamamlayaq ondan sonra. Hələ bu əxlaq mövzusunun ikinci bölümü İslamın ortaya qoyduğu əxlaq konsepti. Bəs mənim burada sualım, sənin sualın cavabsız qaldı axı, əxlaqın doğuşdan gəlməsinə dəlil nədir? Çünki mən onun dəlil olaraq 20 dənə akademik qaynaq qoyaram, məsələn bitirəyik, problem nədir? İki şeydən də, mərhələdən gəlir. Heç bir problem yoxdur. Əgər sənin ortaya qoyduğun akademik dəlillər əsaslandırılmış dəlillərdirsə, yəni buna dair yetəri qədər dəlil varsa, problem yoxdur, mən qəbul edəcəm. Amma mənim ortaya qoyduğum dəlilləri, akademik mənbələri, yetəri qədər dəlillər varsa, sən qəbul edəcəksən bunu, okey? Yox, elə bir dəlil yoxdur ortada. Mən verməmişəm axı dəlili. Sən verməmişsən, bu olmur axı elə, çünki bunun kontrası da var. Bu mövzunu nə qədər araşdırmısan, Çevik, əxlaqın doğuşdan gəlmə məsələsi? Nəyi?
Əxlaqın doğuşdan gəlib gəlməməsini nə qədər araşdırmısan? Əxlaqı doğuşla əlaqələndirib araşdırmağımın zərrə qədər əhəmiyyəti yoxdur. Genetik ötürülmə sistemlərini, transkripsiyon məsələlərini, test mühəndisliyi mövzuları var işin içində, gen mühəndisliyi var işin içində. Araşdırmamısansa niyə deyirsən zərrə qədər dəlil yoxdur buna dair? Əzizim, geni araşdıranda bəs eləyir də. Bəs mən sənə bayaq dedim, axı bu mövzu ümumiyyətlə genetik mövzu deyil. Bax. Əxlaqın doğuşdan gəlməsi faktdır. Əxlaq doğuşdan gəlirsə ruh nə işə yarayır əzizim? Belə ruhla gəlir də əxlaq doğuşdan. O nə deməkdir ki? Əxlaq doğuşdan ruhdan gəlir və bu genetik mövzu deyil. Bəs məsələ budur da ki, əxlaq doğuşdan gəlir. Bu faktdır. Amma bunun genetikada bir sübutu yoxdur ki, bu necə gəlir? Bu genda necə gəlir ümumiyyətlə? Bunun sübutu yoxdur. Başa düşmədimi? Bu uşağın olduğu və dünyaya xaric olunduğu çıxış proseslərində genetikadan başqa bir şey var ki, embriologiyadan başqa bir şey var ki. Əlbəttə ki, var. Yəqin ki, araşdırmamısan bu mövzunu. Niyə araşdırım ki? Biyologiya ortadadır, bu biyologiya mövzusudur. Gedib spiritualistlər də araşdırır. Bax, indi sənə bir şey deyim, Sevik. Çox maraqlı mövzudur bu. Burada izləyən insanlar da var bizi. Bax, müasir dövrdə ümumiyyətlə ateist filosofların, alimlərin əksəriyyəti əxlaqın necə doğuşdan gəldiyini əsaslandırmağa çalışır. Və bunun səndən müstəqil, səndən əlaqəli deyil, bu sənin şəxsinə əlaqəli. Bu bildiyin saçmalıqdır. Babası pedofil olan, nə bilim, nənəsi pedofil olan ötürülə bilən bir şey var əxlaq dediyin şeylərin içində. Sən deyəcəm, bax. Bu arada tamamlayaq bunu, mən yayında da qonaqlar. Bir dənə qoymadım sözümü yekunlaşdırım. Buyurun. Bir dənə yekunlaşdırım. Baxın, misal üçün deyirəm, bizim tanıdığımız ən militan ateistlərdən biri, ən militanlardan biri Richard Dawkins'dir. Çox militan. Mən Dawkins'i ateist olaraq ümumiyyətlə qəbul edirəm, əzizim. O sənin subyektiv fikrindir, mən hörmət verirəm buna, amma adam militan ateistdir. Və Richard Dawkins, misal üçün, The God Delusion kitabını oxuyanlar, Tanrı illüziyası kitabını oxuyanlar çox yaxşı bilirlər ki, orada bir dənə böyük əxlaq bölməsi var. Çox böyük əxlaq bölməsi var. Və bu əxlaq bölməsində Richard Dawkins başlıqdan sona qədər əxlaqın necə doğuşdan gəldiyini əsaslandırmağa çalışır. Başdan sona qədər və bunu özünün kəşf elədiyi memetika elmi ilə isbat eləməyə çalışır ki, memetika deyilən bir anlayış var və bu anlayışda mənəvi xüsusiyyətlər atadan oğula, yəni nəsildən nəslə keçə bilərlər və bir də egoist genlə bunu iki şeylə əsaslandırmağa çalışır buna. İndi burada ortaya sual çıxır. Misal üçün deyirəm, Richard Dawkins kimi bir adam niyə görə əxlaqın doğuşdan gəldiyini ateistik yolla ispat eləməyə çalışır. Bunun açıqlaması budur ki, artıq əxlaqın doğuşdan gəldiyi hamıya demək olar ki, məlumdur. Sadəcə olaraq bunun ateistik izahını verməyə çalışırlar ki, əxlaq doğuşdan gəlirsə, necə olur ki, doğuşdan gəlir əxlaq? Mən gözəl qardaşım, bu sənin kütləvə xitabən, manipulativ bir formatı, bunu öz kütlənlə elə rica edirəm. Birincisi, ikincisi, biyoloji faktlar, genetik mühəndislik, rekombinat, transkripsiyon mövzuları, gen tərkibindəki ötürülənlər, ta bu sitoplazmadan başlayan, membranlardan başlayan bir mövzudur. Yəni bunun içində olmayan başqa bir şey gəlir iddiasında çıxış edirsən hal-hazırda. Bunu Richard Dawkins yoxdur, dədəm nə desə fərq eləmir. Əzizim, sən deyirsən ki, doğuşdan bir ruh yerləşir. Bu biyoloji bir mövzu deyil, biyologiyanın mövzusu belə deyil. Bəli. Metafizikanın mövzusu ola bilər, bu olsa. Metafizikanın mövzusu olar. Genetikanın mövzusu olmamağı o demək deyil ki, bu ümumiyyətlə elmi mövzu deyil. Metafizikada fizikanın mövzusu olmadığına görə fizika araşdırılmır demək deyil bu. Məsələ budur ki, sən iddia edirsən ki, sən kiməsə istinad edib iddia edirsən ki, Dawkins'e istinad edib iddia edirsən ki, biyoloji bir embriyonun içində biyoloji olmayan bir şey gəlir. Mən Dawkins'e istinad eləmədim. Necə bilirsən, mən qulaq asmışsan həqiqətən, fikrin başqa yerdədir. Ya da ümumiyyətlə mənim dediklərimi anlamırsan. Mən demədim ki, Richard Dawkins'in iddiasına görə bunu qəbul edirəm. Mən deyirəm ki, əxlaqın doğuşdan gəlməsi qəbul olunan bir həqiqətdir. Dawkins də Tanrı illüziyası əsərində bunu ateistik əsaslandırmağa çalışır ki... Mən neyniyə bilərəm, əzizim? Neyniyə bilərsən? Dawkins belə əsaslandırmağa çalışır. Bu mənim üçün qəbul meyar deyil ki. Meyardır demirəm. Sən deyirsən ki, belə bir şey yoxdur ümumiyyətlə sayəsində ki, əxlaq doğuşdan gəlir. Yəni,
Olsun yüzlerlə science adı altında. Məsəl üçün kuantumçuların ortaya qoyduğu şey var. Enerji transferi, nə bilim, parapsixoloji, paranormal mövzular. Bu demək ki, science işi yüzükdarlıqları araşdırır. Yəni hər halda Richard Dawkins'in ortaya qoyduğum bu qəbildən saymazsan da, belə güman edirəm. Ondan da betər sayıram. Çünki embriologiyanın bəlli bir açıqlaması var. Biologiyanın bəlli bir sabit qaydaları var. Bunda maraqlıdır mənə. Richard Dawkins'in memetika nəzəriyyəsini necə inkar edirsən? Bir dənə əsaslandır da. Mən memetika nəzəriyyəsi deyə bir nəzəriyyə eşitməmişəm. Xəbərim də yoxdur mövzudan. Bilmədiyin şeyi niyə inkar edirsən ki bu? Əzizim, bilmədiyim şey deyil, onu bilmək vacib də deyil. Genetikada baş verən, embrioda baş verən ötürmələri bilirəm. Ötürmənin içində bir əxlaq tapanmırıq. Məsələ bundan ibarət. Sən də Richard Dawkins bunu bilmir. Bilsin də Dawkins'in nəyi bilib bilmədiyi mənim məsələm deyil. Qəbul olunmuş metodika var ortada. Yox, çox maraqlı bir şeydir, əzizim bax. Adam Oxfordun biologiya professorudur, düzdürmü? Qəbul edirsən bunu? Əzizim, Harvard'ın da fizik, astrofizikçisi dünən 3 atlasa şey deyirdi. Gəmi var içində, nə bir sonda zad buraxır deyirdi. Niyə? Hansı astrofiziki deyib onun üçün Cambridge? Nədir o avundu, nədir o şey, avidi, lavdu, nədir? Sən tat deyirəm sənə. Tamam, tapıb Bildiğin otarsan. mövzuda. Yox, məsələ budur ki, bax, misal üçün deyirəm, Azərbaycanda oturan Niha, Çevik iddia edir ki, Oxfordun professoru Richard Dawkins'in bilmədiyi Manipulyasiya edirsən, yazsın. Manipulyasiya eləmirəm. Sən deyirsən Mehmet Yox, qardaşım, bax, bir biyoloji, embriologiya və genetika, molekulyar biyologiyanın mövzusudur. Bəli. Mənə onda zəhmət olmasa, tam nöqtəsi ilə, dəlillə verir ki, 46 insan xromosomundan, 23 anadan, 23 atadan gəlir. Hansı genetik yapının içində, hansı nükleotit düzümünün içində, hansı DNT strukturunun içində ki, DNT bilgi daşıyan bir arasıdır. Hansı bilgi, hansı formatda gəlir? Bunu detallı şəkildə dəlilləndə söhbəti bağlayaqdır. Mən bayaq da dedim, mən bunu qəbul eləmirəm zaten. Nəyi? Yəni Richard Dawkins'in iddia elədiyi əxlaq kodeksləri genetik. Bəs mən niyə 2 saatdır Richard'la boğuşuram burada? Mən ona görə deyirəm ki, sən nəzəriyyə haqqında heç nə bilmirsən, bilmədən inkar edirsən. Səbəb bu. Bilməyim də lazım deyil axı. Yəni lazım deyilsə onda niyə inkar edirsən ki? Ay yoldaş, deyirəm ki, canım gözüm, bax, bu gendi, 23 atadan, 23 anadan. Əxlaq doğuşdan gəlirsə, ya bu 23-ün içində olmadı, ya o 23-ün içində olmalıdır. Göydən gəlib düşməyəcək ya bunun içinə. Hə. Hem sen deyirsən ki, göydən gəldi düşdü. Göydən gəlmədi. Richard Dawkins, bax, yenə də təkrar deyirəm bunu, memetika ilə əsaslandırmağa çalışır. Hər halda Richard Dawkins də bilir bunu ki, 20 sanadan gəlir. Mənə nə? Mənə nə? Tamam, Mən neyim? tamam, sən nə deyirsə, okey. Gələn mövzunu nə ilə bağlayır? Dinlərin əxlaqı. Məncə əxlaqın doğuşdan gəlməsi havadan qaldı. Mən bunu müzakirə eləmək istəyirəm. Doğuşdan gəlməsini müzakirə etmək istəyirsənsə, o zaman tam olaraq A səviyyəsindən B səviyyəsinə qədər molekulyar biologiya hakim olmamız lazım olacaq. Okey, yaxşı. Əgər mövzu biologiya çərçivəsində olsa mən razıyam. Niyə? Bax, mövzunun ana xəttini niyə buraxmış oluruq burada? Biz əvvəlcə müəyyən eləyəcəyik ki, bu mövzunu genetika izah edə bilir ya yox. Əgər bilirsə, okey, bunun üzərindən gedirik. Bilmirsə, bunu hansı sahə müəyyən edə bilir və o sahə necə müəyyən edilir, bunu danışacağıq. Mən onda mövzunu belə təyin edirik. Gələn debatın ilk bir səndə, bir məndə raundu. Bu mövzu, geri qalanı dini mövzu. Əgər cavablandıra bilərsənsə ruhun əxlaqın doğuşdan gəlməsini okey, razıyam. Cavablandıra bilsən. Əxlaqın doğuşdan deyəndə ki, sən mən hansı genin içində gəldiyini deyərsən, söhbəti bağlayarıq. Nə var ki? Mən deyirəm gendə gəlmir, fitrətdə gəlir. Fitrət nədir? Fitrət dediyim ruh. Yəni, mən deyəndə niyə elə deyirsən? Mən dedim ki, sən deyirsən ki, göydən gəlir düşür də bunun içinə. Göydən gəldi yazdım. Ruh deyə göydən gəlir. Ruh dediyimiz bir nəsnədir insanda. Nə hardan gəlir? Genlərin içində deyil ki. Genlərin içində deyil ki. Genin içində də ola bilər, çölündə də ola bilər. Bunu bilmirəm mən harası. Sən yerin bilmirsən amma. Yox, bilmirəm. Göstərə də bilməyəsən mən. Və yerin bilməməyim o şeyin olmamasına dəlil deyil. Yox, olmaması yox. Faktiki mənə göstərə bilərsən filan genin içində. Bax, Çevik. Razısan gələn mövzunu, əxlaqın doğuşdan gəlməsini mən sənə isbat eləyəcəm. Yox, mən olmayan bir şeyin içində niyə işələnə qalmışam? Nə olmayan bir şey. Mən sənə praktiki sübut deyəcəm bundan bağlı. Ay, canım gözüm. 23 plus 23. 23. Pigmentlər, özəlliklər və həyatda qalmaq üçün gərəkli instinktiv sistemlərin içində hər biri təyin olunmuş meyarlarla hər birinin bəlli bir kateqoriyada özəllik yapısı var. Xromosomdan keçidləri, düzdür?
Sən bunların içində mənə bir ruh göstərə bilərsən. Yox. Onu da neynəm mən də? Sabaha qədər dinən ki, Məmmədin içindədir, nə bilim filan kəsin içindədir. O nə aidiyyatı var ki, genin içində. Sən mən genin içində misal üçün deyirəm. Sən demək, mən belə başa düşürəm, sən debatın konseptini olmayan bir şeyi sabaha qədər müzakirəsinə çəkmək. Sənin gözün. Mən sənə deyirəm ki, bax, mən əxlaqın, Ruskam getdi gözlə. Mən əxlaqın sənə doğuşdan gəldiyini, bax burada 127 nəfər baxır mənə. Mən sənə isbat eləyəcəm. Doğuşdan gəldiyini isbat eləyəndən sonra müəyyənləşdirərik. Bu gendən gəlir, ruhdan gəlir, tüpürzəkdən gəlir, nəydən gəlir. Bunu müəyyən eləyərik. Amma mən onu sənə ispat eləyəcəm də deyirəm. Bir round sadəcə verir. Sənə bir round, özümə bir round təyin edə bilərəm. Heç bir problem yox. Mən bir round ərzində mən danışacağam. Sonra cavab versən, okey. Cavab verməsən, baxarıq yenə də. Tamam. İkinci raundu dinlərin əxlaq konseptinə girəcək. Yenə də deyirəm, əgər yekunlaşdırsaq girək, problem yoxdur. Amma bir Yekunlaşdırsaq deyəndə ki, tamam. Bir şərt. sən mövzuya açıq qapı qoysan axı, nətər olur ki? Yəni yekunlaşdırmadan keçmək istəsə keçək, problem yoxdur. Yox, yekunlaşdırmaq deyəndə ki, zaten mən bir raundda mən özümə güvənirəm, çox paketləyərəm o sözü, iddia. Çox bomba kimi. Allah ki, mən çox keçərik. Mənə bax, amma dinlərin 46 kramasının içində məhrumun toçqasını deyərsən, söhbəti bağlayır. Amma dinlərin əxlaq məsələsini mən səndən bir şərtlə müzakirə eləyəcəm ki, sənə ayrılmış 5 dəqiqədə mənə 10 dənə ayə saymayasan ki, bunlara izah ver. Bir ayə, bir Ən 37-də girməyəcəm, yaxşı. gir, problem yox. Hara istəyirsən gir. Mənim dediyim odur ki, sən 5 dəqiqə ərzində mənə 10 dənə ayə deyərsən, mən onun birini danışıb qutarana qədər 9-u qalacaq qıraqda. Bir ayə danışmağa razısansa, okey. Bir ayə deyəndə ki, bir sual, bir cavab, bir sual, bir cavab da. Sən də yəni 5 dəqiqə ərzində mənə 10 dənə fərqli ayələr atıb burada bu var, burada bu var demə. Çünki onda ya da mənə 25 dəqiqə vaxt ver ki, mən 25 dəqiqə izah edim onu. Yox, o sorun deyil, orada bir sıxıntı yaşamarıq, narahat olma. Hə, yəni çünki mənim suallarım, sənin sualların havada qalır, mən cavab verirəm. Və ya gərək təzədən video çəkim, mən xoşlamıram debatdan sonra mövzu haqqında debat çəkmək ümumiyyətlə, ya cavab verəmsə burada verirəm. Yəni ona görə də uzatmayaq ki, mən bütün suallara cavab verə bilim mən də. Əlbəttə, əlbəttə. Yox, razılaşdıq onda səndən. Əxlaqın doğuşdan gəlməsi və din və əxlaq əlaqələri. Bəli. Söh, danışdıq. Öpürəm, bağrıma batıram. Mən də şəxsi bir şey yoxdur bu debatda. Şəxsi nə var ki, burada normal söhbət eləmişik. Bəli. Söh, gedən xeyrə. Xeyrə qarşı bir gün fasilə, bir gün sonraki gün daha, üçüncü gün. Hə, onsuz da sabah məndə mümkündür. Sabah bizim görüş günümüz olur. İkinci gün heç tur alınmır zaten məndə. Üçüncü gün okey. Bu arada əxlaq doğuşdan gəlmir, xoş qədəmdən gəlir. Hələlik. Bir də üçüncü gün futbol yoxdur ki. Yox. Çempionlar Liqası olsa cəmaət hamısı gedir ona baxmağa, bizə baxmır. Heç nə. Danışarıq üçüncü gün. Görüşərik, hələlik. Hələlik. Yayımı bağlıyordum, yazıq ola. Aman, yox, mən eləyəmərəm onu. Neçə mindir məndə? Bəyəni 322 min. 400 min ola bilər. Hələlik ya. Hələlik yazdım, hələlik.